Sabahın xeyir Azərbaycan. 9 yanvar həftənin şənbə günü ən baxımlı kanalın, ən baxılan layihələrindən olan Birlikdə Güclüyük efirdədir. Sizinlə mənəm Murad Əzimzadə. Bugün də çox maraqlı mövzularımız var və o mövzuları müzakirə eləyəcəyik. Müxtəlif qonaqlarımız olacaq. Qeyd eləyək ki, Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan edildi. 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan olundu və həmçinin sərt karantin günlərində vaxtımızı necə səmərəli keçirək? Bu və digər mövzuları müzakirə eləyəcəyik. Yaxın gəlin, başladıq. Qarabağın incisi Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan edildi. Şəhərin bərpası üçün böyük layihələr başlanacaq. 2021-ci il dahi mütəfəkkir Nizami Gəncəvi ili kimi yadda qalacaq. Nizami irsi araşdırılacaq. Qədim Gəncə diqqət mərkəzində olacaq. Evdəykən zamanı faydalı keçirməkdən, karantin günlərində vaxtı idarə etməkdən danışacağıq. Bir azdan. Qeyd etməliyəm ki, bütün dünya koronavirusla mübarizə aparır, həmçinin Azərbaycanda. 8 yanvar, yəni dünənə olan statistika belədir. 532 nəfər koronavirusa yoluxub, 1879 nəfər sağalıb və 24 nəfər koronavirusdan dünyasını dəyişib və 8 yanvar tarixinə olan test sayı 8383 nəfər üzərində aparılıb. Artıq şərhə ehtiyac yoxdur. Hamı bilir ki, koronavirus bizə nəfəs qədər yaxındır. Ətrafımızda demək olar ki, koronavirusa yoluxan insanların sayı get-gedə artır. Təbii ki, 2021-ci ilin ilk aylarında peyvəndləmə işlərinin aparılacağı ilə bağlı hər birimizin məlumatı var. Ölkə başçısı cənab prezident İlham Əliyev də qeyd elədi ki, peyvəndləri gözləyirik. Peyvəndlər gələndən sonra artıq normal həyatımıza yavaş-yavaş, asta-asta dönəcəyik. Hər birimiz gözləyirik və inanırıq ki, hər şey normallaşacaq və biz koronavirusa da qalib gələcəyik. Koronavirusa görə sərt karantin rejimi yaşamaqdayıq. Çox adam qeyd eləyir ki, karantin günlərində darıxırıq, karantin günlərində nə edəcəyimizi bilmirik, amma bu sərt karantin çox yaxşı fürsətdir ki, müxtəlif kitablar oxuyasınız, müxtəlif filmlər izləyəsiniz və ailənizlə daha səmərəli vaxt keçirəsiniz. Bu mövzunu araşdırmışıq. Karantin günlərində vaxtımızı necə səmərəli keçirək? Son zamanlar dünyanı cənginə alan koronavirus səbəbindən əksər ölkələrdə fövqəladə vəziyyət və karantin elan olunub. İnsanlara küçələrə çıxmamaq tapşırılıb. Evdə keçirəcəyiniz boş vaxtı fürsət olaraq dəyərləndirmək mümkündür. Bu vaxtın müəyyən bir hissəsini şəxsi inkişafımıza, dünya görüşünün artırılmasına, sağlamlığımıza, fiziki inkişafımıza sərf etməliyik. Elə isə bu vaxt kəsiyinin səmərəli şəkildə dəyərləndirilməsi üçün sizə təkliflərim olacaq. Filmlər izləyin. Kino bizi güldürür, ağladır, bəzən də xoşbəxt olmamızı hiss etdirir. Filmlə yeni dünyalara səyahət edirik. Sübut olunub ki, filmlər bir çox hallarda bizə ilham verir. Çünki filmlərin bir çoxu real həyat hadisələrindən götürüldüyündən, filmdə izlədiyiniz hadisə eynilə sizin həyatınızda hal-hazırda baş verməkdə olan bir məsələnin eynisi ola bilər. Bu anda baş qəhrəmanın etdikləri sizi əməli başda ilhamlandıra və bu vəziyyətdə ən doğru addımı atmağınıza birbaşa yardımcı ola bilər. Filmlər bir çox durumlarda insanın stresdən azad olunmasına da kömək olur. Kitab oxuyun. Kitab oxumağı qida qəbul etmək və su içmək kimi təbii ehtiyacımıza çevirməliyik. Çünki kitabda daha önəmli olan mənəviyyatımızı qidalandırır, ruhumuzu zənginləşdirir. Siz müntəzəm olaraq kitab oxuduğunuz zaman bu artıq sizdə mənəvi bir ehtiyaca çevrilir. Sanki kitab oxumayanda içinizdə bir boşluq yaranır. Sanki nəsə çatışmır, nəsə qaydasında deyil. Həm də ümumən müasir dünya ilə ayaqlaşmaq və şəxsi inkişaf üçün kitab oxumaq çox zəruridir. Bu kitablar müxtəlif səpkidə ola bilər. İstər ixtisas yönümlü, fərdi inkişaf yönümlü, müxtəlif bədii ədəbiyyatlar ola bilər. İdmanla məşğul olun. Fitness klublar, idman zalları bağlansa da, bu o demək deyil ki, pasiv həyat tərzini keçirməliyik. Sağlam həyat tərzini ev şəraitində də davam etdirmək mümkündür. Vitaminli qidaların qəbuluna, yağlı, şirin və duzlu təamlardan imtinaya xüsusi fikir vermək lazımdır.
Bunun üçün internet saytlarında istənilən sayda video dərsləri izləmək mümkündür. Ruhun dincəlməsi üçün isə motivasiya edici məşğuliyyət növü də seçə bilərsiniz. Məsələn, yoga kimi. Həm ruhunuz dincələcək, həm də vaxtınızı səmərəli keçirəcəksiniz. Evdə olmağın ən gözəl tərəfi isə ailəmizlə vaxt keçirməkdir. Qeyd etdiyim məşğuliyyətləri öz həyatımıza ən doğru şəkildə cəlb edə bilsək, sonda peşman olmağa və təəssüflənməyə çox az səbəbimiz olar. Həm də zamanın dəyərini bilmiş, asudə vaxtımızı düzgün dəyərləndirmiş olarıq. Bəlkə də bu karantin günləri bir fürsətdir ki, özümüz özümüzlə qalaq, özümüz düşünək gələcək planları, ailəmizdəki insanların gələcəyini və s. Həqiqətən də bu karantin günlərində daha səmərəli vaxt keçirməyin yollarını studiyamızdakı qonağımızla müzakirə edəcəyik. Psixoloq Rafiq Allahverdiyev qonağımızı xoş gördük, Rafiq bəy. Çox sağ olun. Biz necə eləyək ki, karantin günlərində darıxmayaq? Bəli. Baxın, Murad müəllim, artıq dünya ölkələri bir ildən çoxdur. Koronavirus, COVID xəstəliyi dediyimiz virusla bağlı mübarizələr üzbəyüz, mübarizə aparırıq. Amma çox təəssüflər ki, heç kəsin iradəsindən asılı olmayaraq müəyyən istədiyimiz nailiyyətlər əldə edə bilmirik. Və bu, bəzən hallarda biz deyə bilərik, bu insanların günahı deyil. Niyə? Hər bir insan xoşbəxt, azad, firavan yaşamaq istəyir. Müəyyən problemlərdən, deyək ki, koronavirusdan yayınmaq üçün ilk sosial münasibətlərdə, məişətdə axtarmaq lazım deyil. Ən birinci insanların şuurunda araşdırılmalıdır. Niyə? İnsan psixologiyasında maraqlı bir məqamlar var. İnsanlar bütün azadlığa nə qədər meyillidirlərsə, məhdudiyyət və məcburiyyətə o qədər də onlar etiraz münasibət göstərdilər. Meyilli deyillər. Əgər biz hər bir insan dərk edir ki, koronavirus yoluxucu bir virusdur, yoluxa bilər. Biz ondan profilaktik tədbirlər aparırıq, amma insanların fərdi xüsusiyyəti var. Hər bir insan fərqlidir. İntellekt və fərdi keyfiyyətlərinə görə. Və ona görə də biz insanlarda çalışmalıyıq ki, aşılayaq və insanlar özləri özlərində bunu mənimsəsinlər ki, məhdudiyyət və məcburiyyət insan obyektə, qarşıda olan problemə nə qədər məcburiyyət, məhdudiyyətlə yanaşarsa, ondan özündən asılı olmayaraq, qanundan kənar, qanuna zid yayınma yollarını axtaracaqlar. Yayınmaq. Ondan yəni biz belə də insan hiləyə, qadağaya meyillidir. Hiləyə əl atacaq, bəli. Amma insan dərk etməyəcək ki, özü-özünü aldadır. Amma biz həmin üçüncü bir məqamı, insan psixologiyası uyğun olan və bizim heç birimizin fikir vermədiyimiz üçüncü məqam üzərində işləyəndə fərd olaraq hər bir insan bu məcburi və məhdudiyyət deyil, zəruridir. İnsan zəruri hiss edəndə isə nəinki özünü aldatmayacaq, başqasının da qanunu pozmağa əngəl olacaq, qoymayacaq başqasını, qanunu pozsun. Bu, insan psixologiyasının məqamlarıdır. Amma necə eləyək, qurtulaq? Bayaq biraz öncə sizdə süjetdə bir mütaliyə ilə bağlı bir məqama toxundunuz. Ən gözəl bir hal insanın güzəranına qayıtmasıdır. Problemlər olanda insanlar sosiallaşır. İnternet səhifələrindən, televiziya səhifələrindən yalnız sosial informasiyaları, ictimai münasibətləri başlayır təhlil etməyə və insan güzərandan uzaqlaşır. İnsan nə qədər ki güzərandan uzaqlaşır, olur sosial məxluq və yalnız informasiyalar təhlil edir. Həmin o informasiyalarda isə biz özümüzə uyğun olanı seçirik və onu təhlil edirik. Əgər zidd bir informasiyalar axtarırıqsa, onu axtaracağıq. Qeyri-normal, qeyri-rəsmi yerlərdən və insanlarda sinir sistemi pozulur. Və baxın, mütaliyə ilə bağlı, koronavirus pandemiyasına profilaktik tədbirlərlə bağlı qadağalar, sərt karantin rejimləri tətbiq edilən müəyyən günlər var. Bütün günlər yox. Müəyyən günlərdə məhz həmin vaxt insanlar sıxılır. Adi hallarda insan hesab edir ki, SMS-lə dost, harasa gedə bilərəm, istəyərəmsə gedə bilərəm. Amma həmin günlərdə istəyərəmsə gedə bilməyəcəm. İnsanları yoran odur. Və ona görə də onlar dözə bilmirlər. Daraltıcı bir hal əmələ gəlir. Amma yorulsalar da, dözə bilməsələr də, bütün bu qadağalar koronavirusa qalib gəlməyimiz üçündür. Tamamilə. Bütün bu karantin qaydaları, bütün bu məsafə saxlamaq qaydaları, evdə qalmaq qaydaları hamısı bizim sağlamlığımız üçündür, həyatda qalmağımız üçündür. Bəli, Murad müəllim, amma bunu bəzən müəyyən insanlar bunu başa düşsələr də qəbul etmirlər. Çünki baxın, uşaq psixologiyası insanın bütün ömrü boyu hakim olur. Uşaqlara deyəndə ki, onu eləmə, yıxılarsan, deyir, heç nə olmaz. Amma uşaq onu dərk etmir. Heç nə olmaz. Bax, böyüklərdə də bu var. Bəzən məhdudiyyət və məcburiyyət insan hesab edəndə ki, mənə evdən çölə çıxmaq məhdudiyyəti var, insanlarda uşaq psixologiyası güclənir. Və başlayır ki, heç nə olmaz. Mən xəstələnmərəm. Bax, həmin o ərəfələrdə nə edilməlidir? İnsanlar
güzəran psixologiyasına yönəlməlidir. Əgər müəyyən adamlar ailələrdə, biz bütün insanların ailəsi yoxdur, övladı yoxdur, amma hər bir insanın özünə məxsus ailəsi var. Siz bayaqki mütaliəyə toxundunuz, mütaliə insana nə verir? Bəzən biz o həddə gəlib çata bilər ki, insanlar mütaliəyə əhəmiyyətsiz baxa bilər ki, bunun nə mənası var, onsuz da darıxıram. Amma insanlar özlərinin təbiətinə uyğun bir ədəbiyyat tapanda, mütaliə etməyə başlayanda ilkin mərhələrdə çətin olsa da, sonra insanlar ona aludə olacaq. Niyə? Nəfəs təmrini azalır, göz qırpma müəyyən qədər azalır və yavaş-yavaş insan vərəqi çevirməyə başlayır. Həmin o vərəqi çevirdikcə isə, oxuduqca, mütaliə etdikcə, barmaqların ucunda qlomus vəziləri isinir və baş beynə ən təmiz oksigen gedir və insan sosial mühitdən tərcid olur. Bax, görürsünüz, koronavirusdan müdafiənin, profilaktik tədbirlərdən ən birincisi maska geyinmək, spirtdən istifadə etməkdən də önəmlisi təcrid olunma, məsafə saxlama. Bax, həmin insanlar fiziki olaraq məsafədənsə, psixoloji olaraq özlərini sosial mühitdən təcrid edir, məsafə saxlayır, kitab mütaliə etməklə. Və ən birinci, növbəti bir məsələ, həmin o təcrid olunma şəraitində insanların darıxdıran vacib amillərdən biri birbaşa ünsiyyət təmasının itməsidir. İnsan hesab edir ki, mən Murad müəllimlə söhbət etmək üçün mütləq qarşı-qarşıya oturmalıyam. Və çünki orada həm ünsiyyət tələbatı təmin edilir, həm emosional balans təmin olunur. Təcrid olunmada isə vizual əlaqə qarşılıqlı bəli, əyləşmə, emosional balans da var. Mən sizinlə söhbət edirəm, həm də mimik əzələlərimi ifadə edirəm fikirlərimi. Həmin insanları darıxdıran odur. Və insanlar hesab edir, cəhd edir ki, görüşüm. Bəzən müəyyən insanlar var, biz efirlərdə də görürük. Karantin qaydalarını pozan insanlar da var. Hətta qeyri-qanuni olaraq yaşa obyektləri işlədən insanlar da var. O, əsas məqam o deyil ki, orada çay içir. Əsas məqam insanlar emosional balans toplamaq üçün, gedib söhbət etmək üçün, həyəcanlanmaq üçün, ifadə etməyə. Tamamilə doğrudur. Buyurun. Bəli, üzr istəyirəm. Mütaliədən başqa ünsiyyət tələbatı təmin edilməlidir. Ünsiyyəti isə biz kənarda axtarmalı deyilik. Əminlə, dayı ilə, onlarla yox, ailəmizin içində olan insanlarla yönəlməlik məişət tələbatının təmin edilməsinə. Tutaq ki, biz axı uzun müddət bir təcrid olma şəraitində yaşamırıq, müəyyən bir həddə. Həmin vaxtda ailəmizdə olan məişət problemlərimizi birgə söhbət edərək, ünsiyyət edərək, deyək ki, əgər lampa xarabsa lampanı dəyişməyə yönəlmək, ünsiyyət tələbatı məişətə yönəlməlidir. Və eyni zamanda günün bütün vaxtı yox, müəyyən rejimlə təmin edilməlidir ki, ailə üzvləri hansısa bir ədəbiyyatı oxuduq, müəyyən ədəbiyyat. Mahiyyəti üzrə hadisədən kənar bir ədəbiyyat oxuduq və mütləq müzakirə olunmalıdır. Əgər ailədə ata, ana, övlad, hər bir insanın özünün zövqünü və yaşına uyğun olaraq mütaliə edəndən sonra o mütaliəni bitirib qırağa qoymaq lazım deyil. İnsan onda yorulacaq. Çünki biz illər boyu telefondu, kompüterdi, internet vasitələrinə aludə olmuşuq. Biz sadəcə olaraq hər şeyi hazır öyrənməyə çalışmışıq. Amma mütaliədə isə vaxt aparılır. İnsanlar sırf özlərini mütaliəyə versələr, onda yorulacaqlar. Amma mütaliə olunan obyekti, mövzunu müzakirə etmək lazımdır. Onda insanlar məişətləşir, sosial mühitdən təcrid olunur, aralanır və onda darıxma halı baş verməyəcək. Və sonra nə verəcək? Üzr istəyirəm, Murad müəllim. Əgər biz bu sırf, biz danışdıq ki, təcrid olmaq üçün mütaliəyə və digər şeyə, əgər insanlar mütaliə ilə baş qarışdırmağa baxsalar, yuxu və yemək hissi artacaq. Güclü yuxu gələcək, çünki qış aylarında insanlar yuxuya çox meyillidir, xəmir yeməklərinə çox meyillidir, şirin şeylərə çox meyillidir. O mütaliəyə vaxt itirmək üçün, baş qatmaq üçün baxdıqları təqdirdə yuxu gələcək, mütaliə edə-edə yatacaqlar və yuxudan sonra isə ona çoxlu yemək başlayacaq. Bax, görürsünüz, insanlarda etirazlar var ki, kökəlirlər, ətlənirlər, artıq çəki yığırlar. Bax, bu sonradan depresiya yaradır, bu sonradan insanlarda əsəb yaradır ki, mən evdə qalıb yedik, biz müəyyən qədər çəki yığdıq. Və bu ünsiyyət tələbatı normal qaydada ailənin içində təmin edilməlidir. Ünsiyyəti kənarda axtarmaq lazım deyil. İnsanlar nə qədər ki, kənar ünsiyyəti meyllənəcəklər, daha darıxacaqlar. Ona görə də qeyd elədim ki, bəlkə də bu fürsətdir ki, biz evdə ailə üzvlərimizlə daha çox söhbət eləyək, daha çox dərdləşək, daha çox bölüşək və gələcək planlar quraq. Tamamilə doğrudur. Bir məqama toxunmaq istəyirəm. Dünənki statistikanın istərdim bir daha tamaşaçılarımızın nəzərinə çatdıraq. Artıq yoluxmalar ötən günlərə nisbətdə 3 rəqəmlidir. 532 nəfər yeni yoluxma faktı var. Düzdür, ötən günlərə nisbətdə bu yoluxma sayı azdır. Amma bu insanlarda bir rahatlıq hissi yaratmamalıdır. İnsanlar arxayınlaşmamalıdırlar. Çünki virus
hələ də bizlədir. Virusla mübarizə aparırıq və çevrəmizdə, ətrafımızda onlarla, yüzlərlə insan var ki, tanıyırıq ki, bu insanlar koronavirusa yoluxub, müalicələrini alırlar. Və yeni sağalanların sayı isə 1879 nəfərdir, yoluxanlara nisbətdə çoxdur. Amma yenə deyirəm, bu insanlarda arxayınlaşmamalıdır insanları, arxayınlaşdırmamalıdır, insanlarda bir rahatlıq hissi yaratmamalıdır. Bunun psixoloji məqamlarına toxunaq. İnsanlar bu statistikaya baxırlar, rahatlaşırlar, bu onların psixologiyasına da təsir edir. Baxın, Murad müəllim. Məsuliyyət hissini biraz azalda bilər bu nöqtəyi nəzərdə. Doğrudur. Baxın, biz dar bir çərçivədə yaşayırıq. Əldə etdiyimiz informasiyalar əhatəsində də, çərçivəsində də biz mühakimə yürüdürük və situasiyanı qiymətləndiririk. Amma rəqəmlər statistik rəqəmlər, rəsmi rəqəmlərdir. Bəli. O üç rəqəmli hala düşməsi bu çox sevindiricidir. Siz ki, bayaq toxundunuz məsuliyyətə, bu insanlarda rahatçılıq verməyə bilər əksər hallarda, amma ümid verə bilər. Deyək ki, əgər dövlətin, səhiyyə orqanlarının, insanların, cəmiyyətin bu koronavirusla bağlı apardığı profilaktik tədbirlərin nəticə deməli biz koronavirusa qalib gələ bilərik. Amma nə ilə? Özümüzün vətəndaş borcumuzla, dövlətin, səhiyyə orqanlarının, aidiyyət təşkilatlarının, polis orqanlarının məhdudiyyəti ilə bu insanların öz psixologiyasına dəyişiklik edilməlidir. O məhdudiyyətlərə biz cərimə olunarıq deyə əməl etməli deyilik. Bu zəruridir. Mən bunu etməliyəm. Onda vətəndaş borcu əmələ gəlir. Mən qarşıdakı insanı da təhrik edirəm. Siz əməl edin. Dövlətin və yaxud koronavirusla bağlı mübarizə tədbirlərinə əməl edin. İnsanlar onu etdiyi təqdirdə siz inanın ki, o rəqəmlər iki rəqəmliyə düşəcək. Mütləq düşəcək. Çünki bu virus insanlarda, deyək ki, bunlar doğmur, törəmir, insandan insana keçir. Nəfəs yolu ilə, damcı yolu ilə və yaxud keçir. Baxın, biz qaydalara məhdudiyyət kimi nə qədər baxacağıq, biz ona əşi deyərək yanaşacağıq, mən xəstələnmərəm və yaxud yanakı bir hilələrə insanlar əl atmağa başlayır, müəyyən insanlar. Çünki zəruri olan halda maskadan geyinəcək, zəruri olmadığı halda çıxartacaq və yaxud çox xoş olmayan bir hallar biz müşahidə edirik, yəqin ki, siz də görmüsünüz. Küçə ilə və yaxud səkinə yeriyəndə insanların əksəriyyəti maskanı qolların müəyyən hissələrində taxırlar. Baxın, o demək deyil ki, mənim üstümdə maska var. İnsanlar ona zəruri baxmır. Bax, insanlar öz-özlüyündə, şuurlarında ona dəyişiklik etməlidir və zəruri hal kimi baxmalıdır ki, mən bunu etməliyəm. Tamamilə doğrudur, vətəndaş məsuliyyət olmalıdır. Tamamilə, cəmiyyət məsuliyyət olmalıdır və cəmiyyətə münasibət bir mənalı olaraq fərdi olmamalıdır, ümumi olmalıdır. Biz çevrəmizdəki insanları düşünməliyik. Baxın, Murad müəllim, üzr istəyirəm. Görürsünüz, bizim etnik, etik, əxlaqi normalarımız var. Biz onları mənə baxarlar deyə biz etik normalara əməl etmirik. Biz onu qəbul etmişik. Bu, insani bir dəyərdir. Bu, əxlaqi bir normadır. Mən bunu geyinməliyəm, bu cür davranmalıyam. Artıq biz ona milli, mənəvi, əxlaqi dəyər kimi baxırıq və zəruri hesab edirik. O, şəxsiyyətin bir strukturunun komponentidir. Mən əxlaqlı olmalıyam. Əxlaqlı olmaq üçün isə budur. Bunları etməliyəm. Və insanlar artıq düşünməlidir. Mən sağlam olmalıyam. Və mən sağlam olmaq üçün isə bu zəruridir. Amma bu bizim həyatımıza daimi deyil. Biz maska ilə ömür boyu yaşamayacağıq. Amma uzun müddət davam edə bilər. O vaxta qədər ki, ictimai münasibət, ictimai cəmiyyət normaları insanın psixologiyasına dəyişiklik etməlidir. Ona qadağa kimi baxıb yayınmaq yox. Zəruri baxaraq əməl edilməlidir. Onda inanın ki, Murad müəllim, asudə vaxtın səmərəli keçirməsi üçün biz bəhanələr axtarmayacağıq, kitab oxumağa axtarmayacağıq. Sadəcə olaraq zəruridir. Mən, baxın, biz istirahət edirik. Bəli. Biz günlərlə təcrid olub, gedib istirahət edirik, heç darıxmırıq. Amma biraz insanları sıxan məişət problemləridir. Və insan hesab etsə ki, bu günlər mənim sağlamlığım üçün, cəmiyyətin sağlamlığı üçün zəruridir, insan darıxma barədə düşünməyəcək. Əla. Bu karantin günləri hər birimizə bir daha göstərdi ki, az yaşlı uşaqlarla valideyn münasibəti. Çünki karantin günlərində uşaqlar bağçaya getmədilər, məktəbə getmədilər, dərslər onlayn formatda keçirildi. Valideynlə daha çox bir məkanda qaldılar. Sözün düzü, bəzi valideynlər bundan narazılıq deyirlər ki, uşağın səsi, küyü, kaprizləri və s. və ilaxır. Biz neyniyək ki, uşaqlar daha səmərəli vaxt keçirsinlər. Tamamilə doğrudur. Murad, valideynlərə hansı məsləhətləri verə bilərsiniz? Baxın, siz hansı məqama toxundunuz? Mən bir praktik bir təcrübə istinad edim. Bir neçə ay bundan əvvələ qədər övladlarını psixologa, həkimə aparan yalnız analar idi.
valideyn analarıydı. Ama bu son 1-2-3 ayda biz müşahidə edirik ki, anayla beraber ata da gelir. Artık nükleer aile modeli bərpa olur, formalaşmır, bərpa olur. Yani ata artık hesab edir ki, bir çox atalar, bəzən bəhanə gətirirdilər ki, mən işləyirəm, çöldəyəm, vaxtım yoxdur. Ama atalar indi artık hesab edir ki, o bəhanələr sadəcə olaraq uydurmaydı. Mən övladımla məşğul olmalıyam. Artık bu xoş bir haldır. Uşağının problemini dərk edir. Ama valideynler uşaqlara necə etməlidir ki, səmərəli vaxt keçsin. Həmin bu pandemiya müddətində valideynler işdən təcrid olunub, işləmirlər, evdə oturublar. Müəyyən valideynler intellekt səviyyəsini nəzərə alsaq, əsəbləşirlər. Ama uşağın üzərində dominantlıq etməyə başlayırlar. Sən səsini kəs, sən səs etmə, sən orada oturma. Uşaqlarda isə valideynlerin təzyiqindən yorulma əmələ gəlir. Və yaxud əksinə. Səhərdən axşama qədər onları dərs oxumağa təhkim edirlər. Mütləq dərslərini gedir oxu. Niyə? Valideyn sakitləşsin. Baxın, müəyyən qızıl qaydalar var. Valideyn övladına, oğul övladını tərifləməlidir. Övladına səni sevirəm deməlidir. Üzür istəyirəm deməlidir. Bax, bu qarşılıqlı münasibətlər, hətta dərs oxumaq da belə lazımdırsa, valideyn ona şəxsiyyət kimi yanaşmalıdır. Onda uşaqlar özlərini güvənli hiss edəcəklər. Valideynin ona dərsini oxusunu, oxumağını təzyiq kimi yox, xahiş kimi qəbul edəcək ki, mən gedim oxuyum. Və yaxud da ki, bu mənim borcumdur. Amma digər bir tərəfdən də uşaqlarla valideynlər mütləq söhbət etməlidirlər. Onları dinləməlidirlər. Sonra düzdür, bəzən valideynlər uşaqlarla birlikdə dərs oxumaya bilər. Deyək ki, 7-8 sinif uşağı ilə valideyn riyaziyyat dərsini oxumaya bilər. Çünki valideynin təhsili fərqlidir. Heç bizim onlardan bəzi hallarda məlumatımız yoxdur. Amma sadəcə olaraq uşaqların sırf dərslə bağlı, kitabla bağlı yox, məişəti ilə bağlı, istəkləri ilə bağlı, arzuları ilə bağlı söhbət olmalıdır. Digər bir məsələ, bizim həyatımızın ayrılmaz bir hissəsi olan televiziya ekranları və yaxud internet saytları. Valideyn övladı ilə birlikdə baxmalıdır. Uşağı sakit olsun deyə təcrid etməli deyil, get dərslərini oxu, cəlb etməlidir özünə. Bir yerdə baxaq, bir yerdə mütaliə edək, bir yerdə müşahidə edək, hətta deyək ki, məişət. Anaya kömək etməkdə, evdə müəyyən təmizlik işlərinin müəyyən qədər aparılmasında övladları yaşından asılı olmayaraq valideynlər işə, əməyə cəlb etməlidirlər. Onda uşaqlar sevərək edəcək onu, ümumiyyətlə uşaqlar istəməyəcək və valideyni də qəzəbləndirməyəcək ki, atam məndən sabah daha yaxşı bir işlə məşğul olsun və mənə diqqət ayırsın. Uşaqların 14-17 yaşa qədər olan uşaqlarda qidadan çox sevgiyə, nəvazişə və ona diqqət yetirmək tələbat həddindən artıq çoxdur. İstənilən bir. Sentimental dövrlərdir. Biraz bəli, həm sentimental dövrdür, bələdləşmə dövrdür. Ətraf mühiti onlar yamsılayaraq öyrənmək dövrləri olduğuna görə onlar bütün suallar verə bilir və diqqət mərkəzində olmaq istəyirlər. Hamı mənlə maraqlansın. Bu isə bəzən valideynləri yorur. Hətta telefon da verə bilərlər və yaxud digər bir tapşırıq da verə bilərlər ki, uşaq sadəcə olaraq məndən uzaqlaşsın. Və bu uşaqlarda müəyyən bir depresiya mələ gətirəcək. Baxın, Murad müəllim, mövzumuzdan kənar bir məsələyə toxunaq. Ailədə valideynlərin birini itirmiş övladları bəzən heç kəs əhəmiyyət vermir. Sadəcə düşünürlər ki, bu uşaqdır. Nə qanır, nə başa düşür, böyüyəcək. Amma mütəxəssislər sübut ediblər ki, ailədə valideynlərini birini itirmiş övladlar, uşaqlar, yaşından asılı olmayaraq, lap kiçik yaşlı, onlar böyüklərdən ağır, böyüklərdən çox travma yaşayırlar. Və onlar, böyüklər dərk edir bu hadisə. Deyək ki, biz mövzumuza qayıdıq, pandemiya ilə bağlı, koronavirusla bağlı, mən təcrid olmalıyam, uşaq isə onu dərk etmir. Uşaq isə niyə təcrid olmalıyam? Niyə mən çölə çıxa bilmərəm? Bax, onlar təzadlar yaradır. Valideyn dərk edir, uşaq dərk etmir, amma tələb edir. Mən sevgi istəyirəm. Bax, onları, o məqamları valideyn nəzər almalıdır. Uşağına daha çox vaxt ayırmalıdır. Onda uşaqlarda depresiv hallar, yorulma halları, ünsiyyət problemləri yaranmayacaq. Çox təşəkkür edirəm. Minnətdaram çox dolğun açıqlamaya görə, müzakirəyə görə. Hər bir münasibətdə ünsiyyət mütləqdir. Övladlarınızla, ailənizlə daimi ünsiyyətdə olun, onları dinleyin, müzakirə edin, çoxlu danışın. Bir-birinizlə danışsanız, bütün problemləri də çözəcəksiniz. Biz mövzunu psixoloq Rafiq Allahverdiyevlə müzakirə edirdik. Təşəkkür edirəm gəldiyinizə görə. Qısa fasilə, fasilədən sonra birlikdə güclüyük, ən baxımlı kanalda davam edəcək. Davam edirik. Birlikdə güclü ilahiyyəsindəsiz. Qeyd edeyim ki, Cənab Prezident İlham Əliyev yeni Mədəniyyət Naziri Anar Kərimovu video formatda qəbul edərkən qeyd elədi ki, Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı elan
olunur. Cənab Prezident Şuşanı mədəniyyət paytaxtımız elan etdi və Şuşanın tək Azərbaycan üçün deyil, region üçün əhəmiyyətindən danışdı. Elə bu haqda danışacağıq. Studiyamızın qonaqları var. Şuşa Şəhər Mədəniyyət İdarəsinin rəhbəri Zahid Abbasov, alim, fəlsəfə elmlər doktor Eyüb Kərimov bizimlədilər. Xoş gördük. İstərdim ki, elə Şuşanın mədəniyyət paytaxtı olması münasibətilə artıq Azərbaycanın Şuşaya qovuşması münasibətilə sizi təbrik edeyim və müzakirəmizə başlayaq. Buyurun. Sağ olun. Bu çox önəmli bir hadisə oldu. Mən bütün Azərbaycan xalqını, o cümlədən Azərbaycanın bütün mədəniyyət işçilərini təbrik edirəm ki, belə bir elan edildi. Şuşa Azərbaycanın mədəniyyət paytaxtıdır. Şuşa əslində bu statusa qaytarıldı. Şuşa 200 il bundan öncə də nəinki Azərbaycanın, Zaqafqaziyanın kiçik konservatoriyası elan edilmişdi. Çox adam sual verir, niyə məhz Şuşa, niyə birdən-birə Şuşada bir, belə musiqiçilər, mədəniyyət, belə bir balaca bir şəhərdə haradan, necə qaynaqlanır, nəyə görə biz onun musiqi paytaxtı elan edirik? Bunun hamısının kökləri var. Şuşanın yerləşdiyi relyef, hava, su, dağ, meşə, fauna, florası dəlalət edir ki, orada doğulan, yaşayan insanlar mədəni həyatı sürsünlər. 1750-ci ildə Pənah xan tərəfindən bünövrəsi qoyulan bu Pənahabad əvvəldən arxitektur nöqteyi nəzərindən qala divarları, istər memarlıq işləri, istər tarix abidələr o şəhərdə elə simvolik olaraq elə qurulur ki, o şəhərin eşidən, bilən o vaxtlarla yaxından o bütün sənətçilər, sənət adamları hamısı yığışıb Şuşaya gəlirlər. Və nəticədə çox gözəl bir ansambl yaranır orada. Həm memarlar, həm arxitektorlar, böyük qala divarları salır. Bilirsiniz ki, Şuşa dörd tərəfdən qala divarlarının əhatəsindədir və Şuşada zövqlə 17 məhəllə salınır. Hər məhəllənin özünə uyğun olaraq məhəllə bulaqları, məhəllə təndiri və s. bunlar salınır. Və Şuşanın qeyri-adiliyi də ən çox oradan yararlanır ki, Şuşada evlər adi kubik daşlarından tikilmirdi. Orada bilirsiniz ki, Şuşa 1800-2000 metrelik dəniz səviyyəsindən hündürlükdə yerləşirdi və orada qaya daşları vardı, qayanın üzərində yerləşirdi və evlər də orada həmin o qaya daşlarından tikilirdi. Eyni zamanda yollar da həmin o qaya daşlarından saldırdı. Şuşada yağış çox yağır, qar çox yağır, deyin, Şuşada asfalt çox dözmürdü yerdə. Ona görə də daşlardan saldırdı yollar. Və o ki, yağışlar da ki, yağırdı, daş hamarlanırdı. Çox gözəl bir arxitektur memarlıq ansamblu yaranırdı. Evlər, küçələr, o cümlədən də adamlar da bir özünə baxıb özlərini düzəldirdilər. Və yəni, o cür tarixi yerdə, bəli, o cür dərin kökləri olan, bəli, yerdə insanlar da istedadlı olmalıydı. Siz biz təsəvvürünüzə gətirin ki, hələ ötən əsrdə böyük incəsənət xadimləri, məsələn, Aleksandr Duma Şuşada olmuşdu, Veşagin böyük rəssam Şuşada olmuşdu, Şuşada bir neçə şəkillər də çəkmişdi, bugünə qədər də bizim muzeylərdə saxlanılır. Sergey Yesenin hələ o vaxtı, o 18-ci əsrdə onlar Şuşada olanda qayıdarsan demişdilər ki, Şuşa Zaqafqaziyanın kiçik konservatoriyasıdır. Bir fikir verin. İstər opera sənətinin banisi Üzeyir bəy Hacıbəyov, Şuşada məhz günəyə göz açıb, Şuşada böyüyüb. Nəinki Azərbaycanda, bütün şərqdə vakal sənətinin banisi Dahi Bülbül professor Şuşada doğulub, Şuşada böyüyüb. O cümlədən muğam sənətinin də götürəndə biz. Muğam sənəti də Cabbar Qaryağda olur, Xanşçınız ki, oradan Üzübəli. Və hər birinin də özünün öz üslubları vardır. Məsələn, Şuşada, meşədə Cabbar Qaryağda olur bir yerdə oxuyurmuşsa, xanəmi onun səsini eşidirmiş, əlində qabalı yerə qoyurmuş. Biz qulaq asmalıyıq. Bir-birinə hörmət vardı insanlara. Bir-birə hamısı musiqiçi, zadəcan alərində böyürdülər. Və ona görə də bu günlərdə bizim möhtərəm prezidentimizin bu qərarı hamımızın ürəyimizcən oldu. Və onu da deyim ki, eyni zamanda qərara gəlindi ki, elə bu yayda
biz Şuşada həm Vaqif poeziya günləri keçirək, həm Xarb, Beynəlxalq Xarb bir festivalı keçirək. Bütün bunlar haqqında danışacağıq. İstərdim Şuşa haqqında dəyərli fəlsəfə elmlər doktoru professorumuzdan da fikir alım. Şuşanın əhəmiyyəti. Buyurun. Bu fikirdən öncə istərdim deyəm ki, əslində bildiyimiz kimi Şuşa işğal olunmuşdu. Və birinci növbədə Şuşanı qaytardıq özümüzə. Yəni, mühtərəm prezidentimizin sərkərdəliyi ilə 44 gündə böyük bir qələbə qazanıldı və Şuşa Azərbaycana qaytarıldı. Şuşa əslində Qarabağın üzüyünün qaşıdır. Mən bu cür qiymətləndirərdim. Eyni zamanda biz bilməliyik ki, yəni ermənilər işğal etdikləri bu ərazilərdə, eyni zamanda Şuşa da çox böyük vandalizm hərəkətlərinə yol veriblər. Ümumiyyətlə, tarixən bu hadisələr, proseslər olub. Mən deyərdim ki, bugün toxunmaq istəyərdim daha çox bu hadisələrin, proseslərin, ermənilərin tarixən törətdikləri, bugün də etdikləri və gələcəkdə də hansı planlaşdığı məsələlərin mahiyyəti haqqında bir balaca izahat verim. Çox-çox üzr istəyirəm. Biz davam eləyəcəyik, amma qeyd edək ki, Şuşa Azərbaycanın Eyüb müəllimin də qeyd elədiyi kimi mədəniyyət mərkəzidir. Azərbaycanın belə deyək, şəhərlərinin tacıdır, qaşıdır və çox doğru vurğuluyursunuz ki, bədnam qonşularımız orada bizim tarixi abidələrimizi dağıdıblar. Tək Şuşada deyil, Ağdam göz önündədir. Bütün dünya Ağdamın bugünkü vəziyyətini görür və təəccüblə, dəhşət içində baxır və bədnam qonşularımızın pis niyyətlərini görürlər. Buyurun, davam edək. İndi mən məsələn o pis niyyətlərinin kökündən danışmaq istəyirəm. Bəli, buyurun. Əslində baş verənlər, məsəl üçün, işğal olunmuş ərazidə 67 bizim məscidimiz olub. Onlardan 63-ü darmadağın edilib. İndi bir monastırlar, hansı ki Alban tarixi ilə bağlı olan monastırların xristiyan abidəsi olmaqla bağlı dünyada bir həyacan təbiri çalınır ki, biz onları qorumalıyıq filan. Bunlar Azərbaycanın abidələri də Azərbaycan da bunu qoruyacaq. Amma mən deyərdim ki, bax bu erməni vandalizminin kökü hardandır? Bunlar təzahürlərdir. Kökü onların qəbul etdiyi ideologiyadadır. Bax, çox maraqlıdır ki, təzahürlərdən danışırıq, ancaq mahiyyətdən bəzən yan keçirik. Mən istərdim ki, bax, ermənilərin törətdikləri bu vandalizm hərəkatlarının kökünün onların qəbul etdikləri psixokron, faşizmin analoqu olan ideologiya ilə bağlılığını bir daha tarixi faktlarına bugün eyni zamanda tamaşalarımız da bilsinlər. Bu ideologiyanın kökü bağlıdır Nijdenin, hansı ki, bilirsiniz ki, bu Nijde faşizmə xidmət etmiş bir şəxsdir. Bəli. O, deməli, 32-ci ildən başlayaraq bu ideologiyanı təbliğ etməyə başlayıb, rəsmiləşdirməyə başlayıb. Bugünkü Ermənistanın hansı ki, Respublikaçılar Partiyası ki, idarə etdiyi 1999-cu ildən, deməli, 2018-ci ilə qədər, bunlar da həmən ideologiyanı rəsmi dövlət ideologiyası kimi qəbul edirlər. Yəni, o faşizm ideologiyasını rəsmi dövlət ideologiyası kimi qəbul etdilər. Sonra da Ermənistanın ümumilli ideologiyasına çevirdilər. Nijdiyə 6 metr hündürlükdə heykəl qoydular. Kafanda heykəl qoydular. Onun adına pul kəsdilər. Və eyni zamanda bugün də onlar, bugün də əsas ondan ibarət gənclərin təfəkkürünü həmən o ideologiyayla zəhərləyirlər. Bugün nijdeizm dərsi keçilir orta məktəblərdə. Təsəvvür edin, müasir dövrdə faşizm ideologiyasını bu cür təbliğ edən dünyada ikinci bir dövlət yoxdur. Məhz mühtərəm prezidentimiz də dedi, əslində biz dünyanı faşizmdən xilas elədik bu müharibə ilə. Çünki bu vaxtilə Alman faşizmində başını sığallayırdılar, sonradan Avropanı tutdu, sonra dünyaya müharibə elan elədi. Ermənilər də bax, bu mövqeydə gedirdilər. Bizim bu qələbəmiz onlara böyük zərbə oldu. Eyni zamanda çox maraqlıdır ki, həmən bu Ermənistanın prezidentləri, Köçəryan, görün, bunlar öz köklərini kimlə bağlayırlar? Deməli, Nuh Peyğəmbərin nəvəsi Hayqayla. Yəni, bunlar dünyanın yeganə millətidirlər və buradan da bunlara müstəsnə hüquq verilir ki, bunlar birinci millət olduqlarına görə dünyada qayda qanunları, ondan sonra günəş altında yeri tutmaq hüquqları vardır. Təsəvvür edin ki, 2008-ci ildə Ermənistanın dövlət televiziyası ilə cizgi filmi yayırlar. Körpələrə cizgi filmi yayırlar. Və bu cizgi filmində təsvir olunur 2050-ci il. Təsəvvür edin ki, 2050-ci ildir.
İran torpaqları, Türk torpaqları, Azərbaycan torpaqları, Gürcüstan torpaqları hesabına Böyük Ermənistan yaradılıb. Uşaqlar da gelir onun səyahətə. Bugün də onlar bu ideologiyanı davam elətdirirlər. Bax, məsələnin mahiyyəti bundadır. Hələ ki, ermənilərin təfəkküründən o ideologiya yüyülmüyüb. Cənubi Qafqazda bu erməni ideologiyası bir xərçəng xəstəliyi kimi qalacaqdır. Metastaz verir. Bəli, sülh, əmin-amanlıq olması üçün ilk növbədə həmin ideologiya yuyulmalıdır. Bunun üçün də biz ziyalıların öhdəsinə böyük vəzifələr düşür. Hər şeyi prezident etməli deyil ki, biz ziyalılar dünyada o ideologiyanın mahiyyətini açmalıyıq. Müxtəlif dillərdə, təbliğatımız ilə qurmalıyıq ki, dünya bilsin ki, bunlar nəyə xidmət edirlər. Bunlar nədən qaynaqlanırlar. Təsəvvür edin ki, bunların bir qan kultu var. Qan kultu. Qan kultunda nə deyir? Bunlar deyirlər ki, köçəryanın öz həyat yoldaşı bu qan köçürmə institutunun açılışında görün hansı fikirlər ifadə edib müasir dövrdə. Ermənilərə ancaq erməni qanı vurulmalıdır. Çünki erməni qanı xüsusi struktura malikdir. Faşizm ideologiyasıdır. Ari irqiyik biz, bizim qanımız xüsusən. Və yaxud Köçəryanın özünün Avropa Şurasının sessiyasında çıxışına gəlin fikir verək. Görün nə deyir? Azərbaycanlarla ermənilər genetik cəhətdən uyğun deyillər. Biz xüsusi nəslik, biz onlarla uyğun gələ bilmərik. Və yaxud Sərkisyanı götürək, hansısa ki, indi belə büzüşüb oturub, ölkə rəhbəri də yaxşı dedi ki, biz təkcə, deməli, bugünkü ordunu yox, biz sizin qurduğunuz ordunu darmadır, sizin ideologiyanı darmadır. Sərkisyanın qurduğu ordunu, bəli. O eyfariyanı məhv etdik biz. Bəli. Təsəvvür edin ki, Sərkisyan görün tələbələrlə görüşdə, tələbələr, mən də müəlliməm, tələbələrlə görüşdə görün çıxış edir və nə deyir. Bir tələbəni öyrədiblər, tələbə buna belə bir sual verir prezidentə ki, bəs qərb torpaqlarını biz nə vaxt tutacağıq? Yəni, türk torpaqlarını nə vaxt tutacağıq? Görün, nə cavab verir? Rəsmi şəkildə bu öz əksini tapıbdır. Deyir ki, bizim nəsil öz vəzifəsini yerinə yetirdi. Qarabağı tutduq. O, sizin nəslin vəzifəsidir. Yəni, bunları dəvət edir ki, işğalçılıq, terrorizm, başqa torpaqlarında iddia olmaq. Və belə bir həvəslə, belə bir məsələ ilə Cənubi Qafqaza sülh gətirmək mümkündürmü? Yəni, birinci növbədə bu ideologiya yuyulmalıdır. Bu ideologiya aradan qaldırılmalıdır. Biz 44 günlük vətən müharibəmizdə Cənab Ali Başkomandanın əzmi, iqid əsgərlərimizin rəşadəti ilə erməni işğalçılığına son qoyduq. Bu təkcə Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi deyildi. Regionun sülh qarantıydı. Regionun bax, bu cür işğalçı ideologiyadan təmizlənməsi idi. Bu regionun sabitlik, stabillik və həmçinin iqtisadi inkişaf qarantıdır Azərbaycan bugün. İstərdim, biz davam edəcəyik. Zahid bəy, sizdən bir fikir alım. Siz bu yaxın günlərdə Şuşada olmuşsunuz. İstərdim, təəssüratlarınızı bizimlə bölüşəsiniz. İllər sonra Şuşaya getmək. Mən, necə hiss idi? Ölüb Şuşalıyam, Şuşada doğulmuşam. Şuşada, biz o görüntüləri də monitorda Şuşada görürük. Buyurun. Buraya başa çatmışam. Bax, orada gördüyünüz mən Zeyir bəyin evinə gedirəm. Mən bir neçə gündür mən Şuşadan qayıtmışam. Müəllim çox gözəl qeyd elədi ki, onlar o ermənilərin vandalizmi gör neçə əsrdir ki, davam eləyir. Məsələn, təkcə keçən əsrdə Şuşa 4 dəfə təpədən dırnağa dağıdılıb, yandırılıbdır. 1905-18-48-ci illərdə bu şəhər. Mən uşaqlığım Şuşada həmin o dağılmış abidələrin içərisində keçib, orada böyümüşəm. İndi bayaqları Köçəryandan, Sərkisyandan danışır. İş elə gətirib ki, mən uzun müddət vilayət komitəsində işləmişəm və şəxsən hər ikisi mənim tabirimdə işləyib onlar illərlə, 10 ilə yaxın. Hər ikisi onlar, Köçəryan da, Sərkisyan da mənim tabirimdə işləyən kadrlar olublar. Sovet dövründə. Bəli. Sonra ilə gəldi ki, bu 92-ci ildə bunlar bu hadisələri başladılar, törətdilər. Mən vilayətdə işləyirdim o vaxtı. Sonra mən gəldim Şuşaya, Şuşa şəhəri o vaxtı partiya komitəsində və 1990-cı ildən də mən Şuşa şəhər mədəniyyət şöbəsinin müdiriyəm. Artıq 30 ildir ki, mən bu belə bir mədəniyyət mərkəzinin mədəniyyətini idarə edirəm, rəhbərlik edirəm və mən sizi inandırım ki, bütün o tarix abidələrimizi cırıq-cırıq eləyiblər, darmadağın eləyiblər. Şuşada 600-dən çox tarix abidə var. Amma dövlət tərəfindən mühafizə olunan 248 tarix abidədir. Onun 174-ü şəhərdədir, Şuşa şəhərinin özündədir. Mən bir-bir o 174 abidənin hamısında şəxsən oldum bu günlərdə və onun 52-si qismən dağıdılıb, amma qalanları tamamilə viran olubdur. Məsələn, 17 məscidimiz var.
Məscidlərin üçü Qoşa Minarəlidir, qalanı güldəstəli məscidlərdir. Kərbəlayı Səfixan məşhur memar birisidir. Onların hamısını deymişdi o vaxtı. Məscidlərimizin hamısını dağıdıblar. Dağıda bilməyəndə güldəstələrin, minarələrini götürüblər və başqa cür eləyiblər. Amma orasında deyim ki, bu 30 ildə mifdir. Bunlar yalandan ay belə düzəldirlər. Belə ora turizmin kişəfidirlər. Şuşa nə gündədir? Darma dağındır. Bir iki dənə şuşasın. Bunlar necə yaşayıblar orada? Nətər bu 30 ildə onlar orada yaşayıblar? Qəbilə kimi yaşayıblar? Tamamilə dağıdıblar. Tayfa kimi yaşayıblar? Mən sizi inandırım. Tamamilə dağıdıblar. Onlar elə özləri axşamlar şuşalarda, o dağılmış şuşalarda necə gəzirmişlər? Mən əminəm ki, Allahın bu gündə min şükür. Allah möhtəşəm ordumuzun canını sağ eləsin. Qüdrətli ordumuz. Doğrudan da 44 gündə çox belə gözəl bir tarix yazdı. Mən həmişə düşünürdüm ki, gələcək nəsillər biz nəslə çox pis baxacaq ki, bunların vaxtında bir belə torpaqlar getdi, dağıdıldı. Amma min şükür ki, artıq elə bizim vaxtımızda da bu torpaqlar qayıtdı. Şükür Allaha ki, bugün indi, sizin yaş kateqoriyasından olan insanlarla gənclər, hər birimiz bir-birimizin gözünə dik baxa bilirik. Alnımız da açıqdır. İnanırsınız, bu məsələ məni 30 ildə həmişə düşündürüb ki, indi gələcək nəsillər olacaq da, biz dünyamızda işləyəcək. Onlar tarixi oxuyanda görəcəklər ki, bu nəsil bu torpaq. Amma min şükür ki, bu torpaq qayıtdı və bu günlər bizdədir. Biz əvvəlçindən də gözəl olanı düzəldəcəyik. Yenə də Şuşa bir günəş kimi və Şuşa mədəniyyəti nəinki ölkəmizə bütün dünyaya saçılacaqdır. Tamamilə doğrudur. Çox qısa bir fikir almaq istəyirəm. Qeyd edirsiniz ki, Sovet dönəmində Koçaryan və Sarkisyan sizin tabeliyinizdə işləyiblər. Onlar sizin tabeliyinizdə işləyəndə də bu cür işğalçı, məkirli siyasətlərini yerinə getirirdilər. Siz hiss eləyirdiniz mi? Onların ağzına idi artıq. Orada danışa biləydi. Mən həmişə onlarla mübahisə də aparırdım. O, Robert Koçaryan rus dilliydi, heç o erməni dilini bilmirdi. 83-84-cü ildən o yavaş-yavaş başladı erməni dilini öyrənməyə. Amma Sarkisyanla mən həmişə mübahisələrim olurdu. Nəyin üstündə? Görürdüm, bu Araratı palet edir, məsələn, futbol komandası. Mən buna deyirdim, sən Azərbaycanda yaşayırsan, Azərbaycanda məsul işdə, vəzifədə çalışırsan, Azərbaycanın idmanının da, kənd təsərrüfatının da, sənayesinin də inkişafı üçün sən çalışırsan, əmək qalırsan, sən nəyə görə Araratı palet edəməzsin? Və belə şeylər, ondan artıq çərçivədə o gedə bilməzdi. Elə Sovet dönəmində sizin tabiçiliyinizdə çalışıblar və elə bədnam qonşularımız hər zaman elə Azərbaycanın tabeliyində olacaqlar. Ona görə ki, onlar dalan dövlətdir. Ona görə ki, onlar işğalçı siyasətinə görə bütün iqtisadi, beynəlxalq, regional layihələrdən təcrid olunublar. Ona görə də hər zaman asılı olacaqlar. Ona görə hər zaman dilə Azərbaycandan tabi vəziyyət edir. Hələ də xəyaldadırlar onlar. Dünən sıraq önə baxırsınız, yəqin görürsünüz. Xəyaldan yaşayırlar bunlar. Başa düşmürlər ki, bu müharibə... Dəmir yumruq artıq onları ayıldacaq. Ayıldı artıq, daha da ayıldacaq. Ayılmasalar yenə o dəmir yumruğu görəcəklər. Ölkə başçısının və başkomandan Cənab İlham Əliyevin qeyd elədiyi kimi. Dəmir yumruq hələ də qüvvədədir, o dəmir yumruq hələ də havadadır. Ona görə də ehtiyatda olmalıdır qonşularımız, o bədnam qonşularımız. Eyüb bəy, beynəlxalq təşkilatlar ermənilərin törətdikləri bu mədəniyyət cinayətlərini araşdırmaq üçün, mədəniyyət cinayətlərini, bu müharibə cinayətlərini gözləri ilə görmək üçün ölkəmizə gələcəklər. Biz qeyd elədik ki, erməni vandalizmi, ermənilərin tarixi abidələri dağıtması, təxribatlar törətməsi. Bunu artıq beynəlxalq təşkilatlar bu qələbəmizdən sonra gəlib öz gözləri ilə görəcəklər. İstərdim bu haqda danışaq. Tamamilə doğrudur. Mən hesab edirəm ki, inşallah indi onlar gələndə biz Mən məsələ üçün beynəlxalq konferanslarda çox iştirak eləmişəm. Həmən o böyük tribunalardan da, müəyyən məsələlərdə rəhbərlik də eləmişəm. Erməni nümayəndə heyəti həmişə orada olub. Biz tarixi faktlarla, sübutlarla ortaya qoyuruq, qoymuşuq və sübut də eləmişik. Amma sonradan ki, onlar yığışırdılar bir yerə, bizə rişxəndlə baxırdılar, bəzən də bəlkə də ürəklərində deyirlər ki, bacarısız gəlin torpağınızı alın. Mən bir gün qürurla danışıram ki, o ləkə bizim çeynimizdən yuyuldu, getdi. Yəni, bunun üçün Milli qürurumuz qayıtdı, milli mənliyimiz qayıtdı özümüzə. Bu, böyük hadisədir. O ki, qaldım o məsələlərə, mən xüsusi vurgulanmaq istəyirəm ki, deməli, Azərbaycan ərazisində Alman dövləti olub və Almanyada xristiyanlıq qəbul olunub. Bu ermənilər belə düşünürlər ki, harada xristiyanlıq varsa, bu, bunların ərazisidir. Onda bütün Avropa bunlarındır.
Əgər bu məntiqlə çıxış eləsək, niyə gedib Avropanı almırlar? Niyə gedib öz, Fransada öz yeni dövlətlərini yaratmaq istəmirlər və s. və ilaqa? Yəni o gələn təşkilatlara da biz bir mənalı şəkildə ta konkret faktlarla sübut etməliyik ki, bu erməni Qırqaryan kilsəsi deyil. Alman-Azərbaycan arasında olan bu Alman məbədlərimiz, Alman abidələrimiz Erməni Qırqaryan kilsəsinin abidələri deyil. Bu Alman abidələridir və tamamilə fərqlidir. Biz onlar işğal etdikləri ərazilərdə həmən məbədlərimizi, həmən kilsələrimizi erməniləşdirməyə çalışıblar. Süni şəkildə bilirsiniz ki, onlar bu sahədə ustadlar. Hətta gedib Rusiyanın dənizinin altına xüsusi bunlar daşın üzərində yazıb erməncə nə isə qoyub sonra tapıb çıxartmaq istəyirlər ki, burada da ermənilər tarixən burada yaşayıblar. Yox, daşları sirkədə saxlayıb onun rəngini saraldıb süni şəkildə onu köhnətmək. Eramızdan əvvəl qalıb deyib yalandan. Süni şəkildə onu köhnətmək. Bütün bunlar hamısı əsasən indi artıq bütün informasiya vasitələri yaxşıdır, genişdir və alimlərimiz də ona digərlərdə çatdırılır. Amma mən hesab edirəm ki, o gələn komissiyaya qarşısında konkret qoyulmalıdır və sübut edilməlidir ki, bu erməni Qırqaryan kilsəsi deyil, bu Alman abidəsidir. Və bununla da onların içərisində yəni əsl bizim abidələrimizi olduğu kimi təsdiq etmək, eyni zamanda ermənilərin burada da abidələri saxtalaşdırmaq, məsləkləri, xislətlərini sübut etmək lazımdır. Biz davam eləyəcəyik, amma qısa fasilədən sonra, mövzumuz fasilədən sonra davam olunacaq və izləyəcəksiniz. Bizimlə qalın. Birlikdə Güclü layihəsindəsiz. Qeyd edək ki, Cənab Prezident İlham Əliyev Şuşa şəhərini Azərbaycan mədəniyyətinin paytaxtı elan etdi və biz bu mötəbər günlərə ölkə olaraq, xalq olaraq hazırlaşırıq. Çünki yəqin ki, bir neçə aydan sonra Xarı Bülbül Festivalı keçiriləcək, Vaqif Poeziya günləri keçiriləcək. Ümumiyyətlə, bütün mötəbər mədəniyyət tədbirlərimiz məhz Şuşada keçiriləcək və Şuşa təkcə Azərbaycanın deyil, regionun mədəniyyət paytaxtı olacaq və Şuşa buna layiqdir. Çünki Şuşanın böyük, dərin tarixi var. Mövzumuzu Şuşa Şəhər Mədəniyyət İdarəsinin rəhbəri Zahid Abbasov və həmçinin professor fəlsəfə elmlər doktor Eyüb Kərimovla müzakirə edirik. Buyurun, Eyüb bəy, reklamdan əvvəl çıxışınız yarımçıq qalmışdı. Buyurun, davam eləyək qaldığımız yerdən. Mən onu demək istəyirəm ki, yəni bunlar bugün də elə bugünkü prezident, hansı ki Sərkisyan erməni, bugün ermənilərin bugünkü prezidenti də erməni diasporundan görüşdə deyir ki, biz xüsusiyyirik, siz bizə maliyyə dəstəyi göstərməlisiniz ki, biz arzularımızı həyata keçirək. Yəni, bunlar hələ xəyallardan uzaqlaşa bilməyiblər. Nəyə demək istəyirəm? İndi Şuşa bizim mədəniyyət mərkəzimizdir və Şuşa Qarabağda düz mərkəzində yerləşməklə bərabər. Şuşada biz elə bir deməli, təmtaraqlı, elə bir deməli, hadisələr, ondan sonra tədbirlər keçirməliyik ki, nəinki o nurdan, o Şuşanın nurundan, işığından region, eyni zamanda dünya işıqlansın. Məsələ burasındadır ki, indi hansı ki o abidələri darmadağın ediblər, dediyim kimi o indi nümayəndələr gələcəklər və nümayəndələrin dəvət olunub ölkə tərəfindən onlar qiymətləndirmələr aparacaqlar. Və qiymətləndirmələr aparılmalar zamanında da dediyim kimi faktlarla sübut etmək lazımdır ki, həmən bu kilsələr, məbədlər hamısı Azərbaycanın tarixi köklü abidələridir. Bunu hansı ki Azərbaycan xristianlığı vaxtilə qəbul edib, din millət demək deyil. Çox ölkələr müxtəlif dinləri qəbul ediblər. Bunlar elə götürdülər ki, əgər burada harada kilsə var, harada xaç var, bunlarındır. İkinci bir məsələdən, Qırqaryan kilsəsinin özü tamamilə fərqlənir. Məsəl üçün, əslində onlar həmən bu Çexakron ideologiyasına kilsəni də tabiələtdiriblər. Məsəl üçün, onlar öz ermənilərini böldülər üç qrupa. Çexamarda, Covaxurda, burada Taqanka. İndi Çexamardları onlar kilsə də onları müqəddəslər sırasına daxil edir. Yəni, kilsə də əslində bu vandalizmi, işğalçılığı, ondan sonra mənəvi cəhətdən o humanizmin üstündən xətt çəkməyi bir növ kilsə də təbliğ edir. Bax, bu problemdir. Məsələ burasındadır ki, əslində din qarışmamalıydı bu məsələlərə, din humanizmə xidmət eləməlidir. Azərbaycan, bizim ideologiyamız nədir? Azərbaycançılıq ideologiyası. Burada onun tərkib hissələri nədir? Tolerantlıqdır, humanizmdir, insanpərvərlikdir, ondan sonra multikulturalizmdir. 60-dan çox Azərbaycanda xalq millət etnik qrup yaşayır. Gəlin görək Ermənistanda kim yaşayır? Cəmisi 5000 rus yaşayır, 100 dənə də yevrey yaşayır. 100 nəfər də yevrey yaşayır. Onlar da müxtəlif qarışıq niyyətlərdən olanlardır. Mono millət yaradıblar. Ki nədir? Həmən o ideologiyaya görə. Bəzən deyirlər ki, bunlar niyə belə elədilər? Həmən o ideologiyanın deməli prinsiplərindən biri də ondan ibarətdir ki, Ermənistan sırf Ermənis ancaq ermənilər üçün olmalıdır. Ancaq erməni özdəki onların qadınlarını da məsəl üçün o həmin ideologiyada göstərdilər ki,
Demek ermeni kişileri başka kadınlarla evlenebilmezler, aile kurabilmezler. Ama ermeni kadınları aile kurabilirler. Bu şartla ki, o dünyaya getirdikleri körpeleri hemen o ideoloji ruhunda, çıxaklan ideolojisi ruhunda, faşizm ideolojisi ruhunda tərbiyə eləməlidirlər. Mən de demək istəyirəm ki, indi biz Şuşanı mərkəz kimi qəbul edirik və bu ideologiyamız, azərbaycançılığı dünyaya bəyan eləmişik. Dünyanın 18-20 dövlətində azərbaycançılıq məfkürəsi, multikulturalizm, Azərbaycan multikulturalizm tədris olunur, öyrənilir. Bəli. Bizim ali məktəblərimizdə bunlar öyrənilir. Başqa haqlara hörmət və ehtiram. Bəs bunun nəticəsindədir ki, Azərbaycan dünyada multikultural mərkəz kimi, ölkə kimi tanınır. Hı. Amma gəlin, bunun müqabilində bunların ideologiyası. Əvvəl o ideoloji cəhətdən onlar dünya miqyasında, humanizm baxımından bir mənalı şəkildə bizə ucuzublar. Bu bir mənalı. Biz humanizmi təbliğ edirik, insanpərvərliği təbliğ edirik, bütün dinlər, ondan sonra millətlər azad və suveren şəkildə bizdə yaşayır. Amma onlarda gəlin görək vəziyyət nə yerdədir. Bütün o digər abidələr darmadağın edilib. Dediyim kimi, 67 məscidimizdən 63-ü darmadağın edilib. İndi də hansı yolu əl atırlar bunlar? Təsəvvür edin ki, İslam dünyasında ziddiyyət yaratmaq üçün Yerevandakı göy məscidimizi adlandırırlar, bu İran məscididir. Təsəvvür edin, müsəlmanların məscididir. İkinci bir tərəfdən, deməli, Uzun Həsənin məqbərəsini deyirlər türkməndir. Türkmən də türkdür də. Bu ancaq ürək bulandırmaq, provokasiya ilə, türk təxribatla məşğul olur. Türk dünyasını parçalamaq, türk dünyasına nifak salmaq, yəni erməni xislətindən doğan nələr varsa, erməncilik, bunlar bugün də onu təbliğ edirlər. Amma mən hesab edirəm ki, qoy onlar da eşitsinlər ki, bundan əl çəkməsələr, Cənubi Qafqazda onlara yer olmayacaq. Cənubi Qafqaza sülh, əmin, amanlıq gəlməsi üçün ermənilər bu vandalizmlərindən, bu ideologiyalarından, qonşu torpaqlarını tutmaq, işğal etmək, ondan sonra soyqırım törətmək, bunlardan əl çəkməlidir. Əks halda onlara bu regionda yer olmayacaq. Bir mənalıdır. Və əslində erməni xalqının tərəqqisi də olmayacaq. Əslində onlar erməni xalqını istəməyən qüvvələrdir. Erməni xalqı istəmir ki, rahat yaşasın. İndi biz işğaldan sonra gördük də, işğal etmiş ərazilərimizi ancaq onların hesabına yaşayıblar. Torpaqlarımızı dağıdıblar, evlərimizdəki o mülkiyyəti dağıdıblar, onun hesabına yaşayıblar bunlar. Deməli, bizim ərazilərimizdə taxıl əkib ondan özlərini yedizdiriblər. İndi nə edəcəksiniz? İndi onlar hamısı bizə xidmət edəcək. Sən məcbursan Azərbaycanla münasibətləri qaydasına salmağa. Və bunu nə qədər tez etsən, bir o qədər yaxşıdır öz xalqın üçün. Tamam, bunlar mütləq bunu erməni düşünən başlar dərk eləməlidir və həmin o ideologiyanı öz beyinlərindən yumalıdırlar. Gənclərin də beyinlərindən yumalıdırlar. Yeni ideologiya təbliğ olunmalıdır. Azərbaycançılıq məfkurəsi istiqamətində, fonunda, tonunda, ondan sonra multikulturalizm və tolerantlıq tonunda. Hansı ki, Azərbaycan o xətti bugündə yeridir. Bəli, tamamilə doğru. Bu kontekstdə də biz Şuşanı dünyanın mədəniyyət mərkəzinə çevirəcəyik inşallah. Bütün xalqlar, millətlər gələcəklər, orada müsabiqələr keçiriləcək. Bu nə hepsidir ki? Yəni, bu fonda əslində biz onları da, bu fonda da əridəcəyik və məğlub edəcəyik. Tamamilə doğrudur. Bugün Azərbaycan multikulturalizmin tolerantlığı ən gözəl nümunəsini özündə ehtiva eləyən ölkədir. Bütün dünyaya nümunədir. Çünki burada müxtəlif etnik qruplar, müxtəlif dini qəbul eləmiş insanlar bir bayraq altında qardaş kimi doğma olaraq yaşayırlar və biz hamımız birlikdə güclüyük. Cənab Ali Başkomandan da qeyd elədiyi kimi biz Qarabağı cənnətə çevirəcəyik və Qarabağın cənnətə çevrilməsi uğrunda ciddi addımlar görülür. Yenidən qurma işləri orada həyata keçirilir. Baxmayaraq ki, müharibə 2 ay müddətdir ki, bitib, amma görün nə qədər işlər görülüb. İşıq çəkilir. Deməli, İtaliya, Türkiyə şirkətləri yenidən qurma işlərinə cəlb olunub. Həqiqətən insan, biz o yenidən qurma işləri ilə bağlı kadrları görürük. Baxdıqca qürurlanır. Artıq dünən Şuşaya işıq verildi, bəli, işıq çəkildi. Azər işıq, bəli, dünən Şuşaya işıq çəkdi və eləcə də işğaldan azad olunan digər ərazilərimizə, bölgələrimizdə Azər su çəkir, Azər işıq, işıq çəkir. Şuşaya yol çəkilir. Poeziya günlərinə hazırlaşırıq. Və poeziya günlərinə hazırlaşırıq. Bu bizim qalibiyyətimizi bir daha bütün dünyaya sübut eləyir. Özü necə ruhla, milli ruhla, sevincinlə, həvəslə, bütün bu çətinliklər qalır bir kənarda. Heç kim o çətinliyə nəzərə almır. Soyuğu, qışı, hamı həvəslə. Çünki necə ki döyüşdə bir yumruq kimi olmuşuq, bu məsələlərdə də bir yumruq kimi olmalıyıq. Tamamilə doğrudur. Torpaqlarımızı ayağa qaldırmalıyıq. Şəhərlərimizi bərpa eləməliyik. Özü hamı kim nə bacarırsa, nəyi güc atırsa burada öz gücünə əsirgəməlidir. Tamamilə doğrudur. Ziyalılar həmçinin
ondan sonra digərlər informasiya sahəsində, hamı öz sahəsində əskərdir. Vətənin əskəri olmalı. Bəli, tamamilə doğrudur. Zahid bəy, istərdim fikirlərinizi alaq. Mədəniyyət idarəsinin rəhbəri kimi, Şuşa Mədəniyyət idarəsinin rəhbəri kimi bu Vaqif Payezri günləri necə planlaşdırılır? Xarı Bülbül festivalında nələr olacaq? Biz artıq Dövlət Təhlükəsizlik Xidmətinin cıdır düzündəki əskərlərimiz üçün, igidlərimiz üçün konsertini izlədik, gürur duyduq. Tanrı bütün şəhidlərimizə rəhmət eləsin, onların ruhu qarşısında baş əyirik. Mən bir Şuşalı kimi, bir mədəniyyət işçi kimi bir daha mən böyük minnətdarımı bildirirəm. Möhtərəm Prezidentimiz İlham Əliyevə ki, o bu qayğını, bu diqqəti bizə göstərir. Bilirsiniz, 30 ildir. Biz onsuz da Azərbaycanda, Bakıda da oralarda biz Şuşa mədəniyyətini yaşadırdıq. Müsabiqələrdə iştirak edirdik, sərgilərdə iştirak edirdik, beynəlxalq müsabiqələrdə Şuşalılar iştirak edirdi. Amma həmişə ürəyimizin dərinliyində bir niskil var idi. Həsrət var idi. Müalicəsi tapılmayan niskil, onun dərmanı yox idi. Nə qədər tədbirlərimiz, nə qədər şücaətlərimiz olsa da o niskil qalırdı orada. Amma 44 günün içində bizim həm ordumuz, həm Ali Baş Komandanımız həmin niskili bir dəfəlik müalicə elədi. İndi bizdən, bəyək məllim, deyən kimi asılı nə qalır? Həmin o iki dənə ki, dalbada yenə də hörmətli prezidentimiz, həm Vaqif Payezri günləri, həm Xarı Bülbül festivalının elə bu il Şuşada keçirilməsi, bu böyük məsuliyyətdir bizim üzərimizdə ki, biz gedib artıq bu işlə Mədəniyyət Nazirliyində start verilibdir, yaranıbdır bu işlə məşğuluq, çox ciddi məşğuluq, birinci gündə yenə yığıncağımız var, olacaq orada. Mən əminəm ki, bu yay biz Şuşada həmin o iki böyük tədbiri çox möhtəşəm səviyyədə keçirəcəyik. Mən onu da qeyd eləmək istəyirəm ki, bizim ümumilli liderimiz Heydər Əliyev həmişə Şuşaya diqqət qayğı göstərir o vaxtlar. Bax, həmin o mavzaliyi də, Vaqif mavzaliyində, ümumilli liderimiz, hörmətli Allah bugün onun ruhunu şad eləsin, Heydər Əliyev mavzaliyi titirdi orada. Payeza günlərində o vaxtı mən həmin o tədbirlərdə iştirak eləmişəm. 1901-in qovbirinə keçirək, 69-cu ildə hakimiyyətə gələndən sonra oğlu öndər. 75-ci ildə Mərkəzi Komitənin büronun Şuşada Krok kompleksinin inkişafı haqqında böyük qərar qəbul elədi və 1977-ci ildə Şuşa qoruq elan olundu. Və o qoruq elan olundan sonra bütün o dağılmış abidələr o vaxtı, hamısı restorasiya olundu, evlər restorasiya olundu və onun arxasınca mavzaliyin tikilməsi barədə göstəriş verdi. Özü gəldi həmin özdə qışı. Bu günləri yanvar ayının 14-də, 1982-ci ildə elə vaxtına çəkir, bugün 9-udur, yanvar ayının 14-də gəldi Şuşaya. Elə bir quşbaşı qar deyirdik biz, yekə qar yağırdı ki, heç bir maşınlar hərəkət eləmirdi. İnanın, şəhərə bir 50 metr qalmış, ulu öndərim maşın getmədi də, çıxmadı. Əhali həmin o zil maşını qucağında götürdü, 50 metr apardı, düz şəhərin mərkəzində qoydu yerə və ulu öndər sonra maşından çıxdı, düz cıdır cüzə qədər piyada getdi, mavzaliyin açılışını etdi və elə orada da Mirzə İbrahimov iştirak edirdi, Süleyman Rüstəm, Mirzə İbrahimova tapşırıq verdi ki, elə bu yayda burada Vaqif Payezri günü keçirirsiniz, mən özüm də gəlib iştirak edəcəm. Həmin yayda orada Vaqif Payezri günü keçirildi, birinci Vaqif Payezri günü iyul ayının 29-da, 1982-ci ildə mən də iştirak edirdim Payezri günlərində. Və bu günlərdə Şuşa alınan kimi Payezri günü davamı haqqında bizim möhtərəm prezidentimiz İlham Əliyev göstəriş verdi və çalışacaq ki, onu da yüksək səviyyədə bu yay keçirdik. Allah qoysa hamını da dəvət edəcək inşallah. Çox təşəkkür edirəm. Çox vacib, çox lazımlı məqamlara toxunduq. Minnətdaram dəyərli müzakirəyə görə. Biz yaxın gələcəkdə hamılıqla həmin bu festivallarda iştirak eləyəcəyik. Xarı Bülbül festivalında, Vaqif Payezri günlərində iştirak eləyəcəyik. Efirlərimiz yayımlayacaq o tədbirləri. Və xalq olaraq bu bütövlüyümüz, birliyimiz əbəd olacaq. Çox minnətdaram. Professor Fəlsəfə Elmlər Doktoru Eyyub Kərimov və Şuşa Şəhər Mədəniyyət İdarəsinin rəhbəri Zahid Abbasov qonağımız idi. Biz artıq Qarabağı işğaldan azad etmişik. İgid əskərlərimizin və Cənab Ali Başkomandanın iradəsi əzmi ilə. Əməkdaşımız Vüsal, ata gözün aydın, ana ruhun şad olsun deyərək, öz doğma dədə-baba ocağına getdi.
Torpaqlarımız işğalda olarkən deyirdik ki, tək o yerləri azad edək, doğma yurduma uça-uça gedəcəm. Mənə sözün həqiqi mənasında uça-uça getmək nəsib oldu. 2020-ci il oktyabrın 20-sində Ali Başkomandan İlham Əliyev Zəngilan şəhərinin işğaldan azad olunması xəbərini verəndə o yerləri yuxularımda tez-tez gördüyümü demişdim. İndi rüyalarım gerçəkləşir. Tək qalan Zəngilanımızı görməyə gedirəm. Rüyamda gördüm səni, çağırırdın hey məni, gələ bilmirəm inan. Artıq doğma elim görünürdü. Məsafə azaldıqca həyəcan, sevinç və bu sevincin verdiyi qəhər boğurdu məni. Qarışıq hisslərin təsiri altında 27 il əvvəl məcburi tərk etdiyim yurdumla ilk görüşə hazırlaşırdım. Və budur, ayağım torpağa, illərdə həsrətini çəkdiyim Zəngilanıma dəydi. Şükür Allaha, şükür qovuşdurana. Dilimə qeyri-ixtiyari gələn ilk kəlmələr bunlar oldu. İlk səfərimiz Bartaz kəndindəki yeni yaradılan dövlət sərhəd zastavasına oldu. Bartaz dağının ətəklərində yerləşən eyni adlı kənd qədim Zəngilanın ən qədim yaşayış yerlərindəndir. Biz hal-hazırda Zəngilan rayonunun Bartaz kəndindəyik. Bartaz kəndinə Azərbaycan dövlət sərhəd xidməti nəzarət edir. 14-cü əsrlərdə yaşamış Həmdullah Qəzvini, tarixçi coğrafiyaşünas öz əsərlərində qeyd edir ki, Zəngilan rayonunun əsası Hicr tarixinin 15-ci ilində, yəni 636-cı ildə qoyulub. Şəhərə Pircavan və yaxud Pirçivan adı verilib. Zəngilan isə ümumiyyən həmin mahal və ətraf kəndləri ilə birlikdə adlanıb. 1305-ci ildə tikildiyi bildirilən Məmmədbəyli türbəsi, Hacallı Dairəvi bürcü, üzərində Orxon Yenisey yazıları mövcud olan Koroğlu daşı, Zəngilan məscidi bu yerlərin qədimliyini sübut edən əsas abidələrdəndir. Vətənə sonsuz sevgi ilə bağlı olan bir Zəngilanlı kimi bu torpaqlarda, bu yurtda olmaq xüsusi qürur verici hissdir. Amma daha önəmli bir məqam var. 27 ildən sonra ilk dəfə gecəni Zəngilanda keçirəcəm. Vətən mənə oğul desə nə dərdim? Mamır oğlum qayasında bitərdi. 6 yaşımdan sonra ilk dəfə Zəngilanda səhəri qarşıladım. Uca dağlar, gen dərələr, ürək açan mənzərələrlə Ağkənd və Qazançı kəndlərinə yollandıq. Vətən sərhəddən başlayır deyirlər. 10 noyabr bəyanatından sonra bərpa olunan dövlət sərhədi 30 il əvvəl olduğu kimi yenə Ağkənd və Qazançıdan keçir. Hal-hazırda biz Zəngilanın Ağkənd kəndində yüksəklikdə olan bir postayıq. Mən Zəngəzur mahalına nəzarətin tam əyani formasını göstərim. Biz sağ tərəfimizdə Qafan aeroportunu görürük, Sünik qayonunu və Qafan şəhərini görürük. Yüksəklikdə yerləşən bu postlardan tarixi torpaqlarımız olan Zəngəzur elini, Qafanı da görmək bizə qismət oldu. Qarabağımızın bütün bölgələrində olduğu kimi Zəngilan da təbiətinin gözəlliyi ilə seçilir. Yayın qızmar çağında oyuq düzündə qora bişirən istisi ilə eyni vaxtda Bartaz və Şükrətaz yüksəkliyində qarlı, buzlu zirvələri özündə birləşdirir. Qərbdən Ermənistan, cənubdan isə İranla həmsərhəd olan Zəngilan ərazisindən 4 daimi bolsulu çay axan tək rayonumuzdur. Həkəri çayı, Bəsit çay, Oxçu çay və Araz çayının bir hissəsi. Füsünkar təbii çinar meşəsi isə sahəsinə görə dünyada ikinci, Avropada isə birinci yerdədir. Keçikli 5 təli yolu ilə Zəngilan mərkəzinə yollandıq. Dərin qazılan səngər və müdafiə qurğuları ermənilərin ordumuzla döyüşlərə necə hazırlaşdığını göstərir. Lakin vətən eşqi ilə ürəyi döyünən igid əskərlərimizin qarşısını almaq mənfur düşmənə nəsib olmadı. Azərbaycan var olduqca qəlbimizdə yaşayacaq şəhidlərimizin qanı bahasını azad etdiyimiz Zəngilanı indi rahatlıqla gəzib dolaşa bilirik. Zəngilan yeraltı təbii sərvətləri ilə də zənginliyi ilə tanınır. Zəngilan rayonunda vecnəli qızıl yataqları, min tonlarla ölçülən mis yataqları, əhəngdaşı, soda və mərmər yataqları mövcuddur. Onu qeyd edim ki, Zəngilan rayonunda aparılan qazıntılar zamanı eramızdan əvvəl 2-ci, 4-cü əsrə aid olan üzərində Makedoniyalı İskəndərin adına həkk olunmuş sikkələr tapılıb. Bu isə onu göstərir ki, Zəngilan rayonu lap qədim zamanlardan beynəlxalq ticarətdə mühüm rol oynayıb. Törədilən vəhşiliyi xarabalığa çevrilən gözəl kəndlərimizi, talanan süsən meşəsini gördükcə anlayırdım ki, Ermənistan təkcə Zəngilanı işğal etməyib, mənim və mənim kimi minlərlə uşağın xəyallarını, xatirələrini əlindən alıb.
6 yaşımdan qalan xatirələri təzəliyə-təzəliyə Zəngilan rayon stadionuna çatdım. Zəngilan şəhər stadionu xalq şairi Səməd Vurğunun adını daşıyır. Rayonun komandası isə məşhur Süsən meşəsinin adından götürülərək Süsən komandası adlanıb. Ən böyük arzum isə həyətimizi, evimizi görmək idi. Rayon mərkəzinin hər qarşında erməni vandalizminin izləri qalmışdı. İlk dostlarımla oynadığım məhləmizi, doğulduğum evi, dil açdığım yeriməyə öyrəndiyim həyətimizi tapmaqda çətinlik çəkmək yaralayırdı məni. Sonunda tapa bildim atamın zəhmətlə tikdiyi, anamın mənə beşi yırğaladığı evimizi. Və nəhayət 6 yaşımda çıxdığım evimizi tapmışam Zəngilanda. Sözlə ifadə etmək çox çətindir. Bu hissləri yaşamaq çox gözəldir. Bizim həyətimizdir. Amma həyət elə bir vəziyyətdədir ki, burada nə isə aid etmək çətin məsələdir. Güman edirəm ki, təxmini yadıma gələn bizim ev burada olub. Çay daşından tikildiyi o vaxtı atam öz əlinin zəhməti ilə tikmişdi. Ustası da, fəhləsi də öz olmuşdu. Mənim atamın, anamın olduğu həyətdir. Mənim doğulduğum evdir. Çox xoşbəxtəm. Gözün aydın olsun, ata. Ruhun şad olsun, ana. 27 ildir həsrətində olduğunuz evimizdəyəm. Zəngilanda, bizim həyətimizdə. Bilirəm, mənim kimi bütün Zəngilanlılar elini, obasını, tək hasar qalsa belə evini görmək istəyir. Elə Zəngilan da öz övladlarının həsrətindədir. Kükrətaz dağı, Süsən meşəsi, Həkəri və Oxçuçay səbirsizliklə bizi gözləyir. Allahın bir möcüzəsidir ki, bizim həyətimizdə, bizim evin yerində yeni ev var. Yəqin ki, bura gözəl yerlərdən biri olduğu üçün ermənilər düşünürlər ki, burada yaşayacaqlar. Ordumuz onlara layiqincə cavab verdi. Bugün bu ev yenə bizdədir, bizimdir. Bura vətən, əlim çatandır, ünüm yetəndir. Bəli, bugün artıq Zəngilana əlimiz də çatır, ünümüz də yetir. Dədə Qorqurt filminin son səhnəsi yadıma düşdü. Deyir ki, yurdumuzun başına çox bəlalar gəldi. Bu meydanlarda çox igidlər qırıldı. Amma hələ varıq, olacaq, qalacaq. Torpağın yurd vətən olması üçün iki amil vacibdir. Birincisi, gələk torpağı əkib becərəsən. İkincisi isə yağılardan qoruyasan. Biz doğma yurdumuzu, torpağımızı yağılardan geri aldıq. Qalır bu torpaqları əkib becərmək, yenidən qurmaq. Onu da dövlətimizin dəstəyi sayəsində gerçəkləşdiririk və gerçəkləşdirəcəyik. Atasının halal zəhməti ilə, öz əlləri ilə tikdiyi evi gedib o formada görən Vüsal Qurbanov əməkdaşımız studiyamızdadır. Vüsal, hisslərini tam başa düşə bilmərəm. Yəni, çünki mən şəxsən öz yaşadığım evi, atamın hazırladığı, düzəltdiyi evi gedib o formada görməmişəm. Təəssüratlarını bilmək istəyərdim. Əvvəla, çox ağır olmalıdır. Tamaşaçıları salamlayıram. Əlbəttə, çox ağır idi. İnsanın 6 yaşdan qalan xəyallar, məhlə, ev, həyatda olan ağac, indi 6 yaşdan hər nə qədər yadda qala bilərsə, nə bilim, orada olan univermax, məscid, o xəyallarla gelirsən, onlar yaşayır insanın beynində, onlar canlanır beynində və gelirsən, çatırsan, görürsən ki, əslində sənin düşündüyün heç nə yalmayıb. O qədər dağıdıblar ki, yəni bu işğaldan azad olunan əksər rayonlarımızda bunu gördük. O qədər dağılıb ki, bir evin yəni ən uzağı 1 metr hündürlüyündə və tək bir hasarı qalıb. Bütün bunlar çox ağır gəlirdi. Və bütün bu ağır məqamları əməkdaşımız Vüsalın öz dədə-baba yurdunda yaşadığı istəri reklamlardan sonra eşidəcəksiniz. Birlikdə gücü layihəsində siz, əməkdaşımız Vüsal Qurbanov studiyamızdadır. Dədə-baba yurdu olan Zəngilana gedib Vüsal və oradan çox maraqlı reportaj hazırlayıb.
sosial şəbəkələrdə də artıq neçə gündür ki bu reportajı görürük, hamı paylaşır, hamı ünvanına xoş sözlər deyir, gözün aydın deyir. Bəs Vüsal nə deyir? Dədə-baba yurdunun işğaldan azad olunmasına, reklamdan əvvəl biz gördük evinizin, bax, ermənilər bu hala salıblar. İstərdim fikirlərini və hisslərini bölüşəsən bizlə. Orada bizim zamanımız bir qədər məhdud idi. Çox gəzə bilmədim, tam yaşaya bilmədim, yəni hansı məhəllədən gəlirdim. Biz qış vaxtı, yəni bu vaxtlarda qar olurdu. 6 yaşında çıxmışdın oradan. Bəli, görüntüdə orada dağ var. O dağdan uşaqlarla oynayıb sürüşürdük, çox maraqlı idi. Nə bilim, ilk dostlarım mənim orada olubdu, ekiz qardaşlar vardı, indi təxmini xatırlayıram, Elvin, Elçin. Bizim sağ qonşumuz, sol qonşumuz da Ağa adında olan vardı. Gözəl xatirələr idi. Evimizi, əlbəttə ki, bir evimiz, köhnə evimiz vardı, birini təzə tikmişdik. Çay daşıyla tikirdilər o vaxtı. Qalınlığını da görsün, yəqin bir metrə yaxın, zəhmətlə tikilən bir yer idi. Yaşaya bildiniz mi o təzə tikdiyiniz evdə? Təzə tikdiyimiz evdə xeyr. Başa çatdırandan sonra təzə başa çatdırırdıq. Onda artıq Zəngilan rayonu işğal olundu, gəlmək məcburiyyətində qaldıq. Amma həmişə cənab prezident Zəngilan şəhərinin işğaldan azad olunması xəbərini verəndə ATV xəbər, mən onu cəbhə bölgəsində çəkilişdəydim. Canlı bağlantı eləmişdilər. Göz yaşlarımı həqiqətən güclə saxladım. Bilirsiniz, kamera qarşısında biraz normalar var da, insan özünü sıxır. Onda mən yenə də etiraf etdim ki və dedim ki, tez-tez yuxularda görürdüm. Bilmirəm, bu nədən, bəlkə də vətənə məhəbbətin, sonsuz məhəbbətdən asılıdır. Çox tez-tez yuxularımda görürdüm, məhəlləmizi görürdüm, Anamgilin kəndini görürdüm, getdiyimiz yolları görürdüm, o Mincivan Zəngilan yolunu görürdüm. Oralar bir anlıq gözümün qarşısına gəldi, keçdi. Biz çəkilişə gedən zaman da helikopterlə getdik. Helikopter düşəndə Mincivan Zəngilan yolunda çınar ağaçları orada bir təbii bir tunel yaratmışdı. Yəni o təxmini yadıma gəlir. Sonradan baxdığım lentlərdə də. Amma çox təəssüf ki, nə bilim, bu vandalizmin bir qalıqları gördüm mən orada ki, ağaca qədər kəsib aparıblar. Çox seyrək ağacı idi. Amma təxmini bildim ki, bu o yoldur. Helikopterdən inən kimi birbaşa getdim əskərlərin yanına, soruşdum ki, onlar orada xidmət edirlər. Bu həmin yoldur. Dedilər ki, həmin yoldur. Bilmirəm, sevinç hissi var idi, həyəcan var idi, kədər var idi, illərin həsrəti var idi, onların hamısı bütünləşmişdi. Helikopterdə həm fikirləşirdim ki, mən yəni necə enəcəm? Yəni necə enəcəm, helikopterdən necə düşəcəm mənasında yoxdur. Yəni mənəvi olacaq olaraq necə düşəcəm, necə ayağımı torpağa basacağam, ilk olaraq nə edəcəm, ağlayacam mı, güləcəm mi, qışqıracam mı? Bunlar hamısı qarışıq hisslər idi. Düşəndə isə bu qeyri-ixtiyari idi həqiqətən. Baxdım ətrafa, bir havasını dərindən içimə çəkdim. Allaha şükür elədim ki, şükür qovuşdurana. Və Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xudayar Yusufzadə oxuduğu mahnını bir əsərə çevirdi həqiqətən də. Xudayar təsdifə. Onun timsalında çox yiğidlərimiz şəhid oldu. Onların ruhu Azərbaycan var olduqca, biz var olduqca, bu millət, bu xalq var olduqca bizimlə olacaq. Onlar ölməyiblər, onlar bizlədirlər. Zəngilanın hər qarış-qarış gəzəndə də mən o şəhidlərin ruhu mənlə bir yerdə gəzirdi, mənlə bir yerdə addımlayırdı. Biz onlara borcluyuq, orada döyüşən igidlərimizə borcluyuq. Bizim əməkdaşımız Bəxtiyar Məclidi də ATV Səhərin müxbiri Zəngilan döyüşlərində olub. Çox əziyyətlər keçib. Başda Ali Baş Komandanımız olmaqla bütün ordumuzun zəhməti, gücü, Azərbaycan xalqının birliyi, bütövlüyü sayəsində indi biz o torpaqlara gedib çıxa bildik. Tamamilə doğrudur. Həqiqətən də bu duyğulu anda nə deyirlər, necə deyirlər bilmirəm, çətindir. Bir onu bilirəm ki, işğaldan azad olunan hər qarış torpağımızda igidlərimizin, şəhidlərimizin canı, qanı var. Bəli. Və biz bugün Qarabağa müqəddəs torpaq kimi yanaşırıq. Elə müqəddəs torpaqdır Qarabağ, çünki o torpaqlar bizə şəhidlərimizin canı və qanı bahasına, Ali Baş Komandanımızın iradəsi bahasına geri qaytarılıb, işğaldan azad olunub. Sujet haqqında istərdim çox qısa danışaq. Sujetin bu cür rezonans doğurmasını gözləyirdim mi? Əslində, əvvələn gözləmirdim. Bu qədər yəni səsküyə yaxşı mənada səbəb olacağını gözləmirdim. İstər orada ayaqüstü danışdığım tarixi sözlər olsun, onları mən bilirdim əlbəttə ki, öz rayonum haqqında məlumatlı idim. İstər
sonradan kadr arxası yazılan mətn olsun. O mətni mən gəlib burada fikirləşmədim ki, mən bunu belə yazım, bu cür yazım, bu cür olsun. Ora düşəndə keçirdiyim hisslər, gedərkən artıq o mətn mənim beynimdə yazılırdı. O xarabalığa dönən həqiqətən də kəndlər, Süsən meşəsinə baxırdım ki, o cür yəni sıx meşə, o cür gövdəli ağaclar yoxdur. O Süsən meşəsinin talanması, evlər dağılıb, evlər yoxdur. Və mən həqiqətən də o anda ağlıma gəldi və o anda o sözlər süzülüb gəlirdi və gəlib burada da qələmi aldım, yazdım. Mənim uşaqlıq xatirələrimi, mənim kimi həqiqətən minlərlə uşağın xatirələrini əlindən almışdı. Yəni, xəyalımızda olan şeylər artıq orada yox idi. Sujetin musiqisi diqqətimi çəkdi. İlk dəfə idi o mahnını eşidirdim. Mən özüm də düzdür, onda bilmirdim gələcəyim Zəngilan. Zəngilan haqqında həmişə mahnıları axtarırdım, baxırdım. Çox xoşuma gəlmişdi o mahnı. Musiqisi Nazim Quliyev aiddi. Səsləndirib Zakir Əliyev. Mahnının gözəl tarixçəsi var imiş. Dünən bəstəkar Nazim Quliyev mənə yazdı. Sosial şəbəkədə biz biraz söhbət etdik. Bildirdi ki, bu şeir ona 20 il əvvəl təqdim olunub. 20 il əvvəl təqdim olunub. 18 ildən sonra Nazim Quliyev bu şeirə musiqi bəstələyib. Amma çox təəssüf ki, Nazim Quliyev özü də təəssüflə bildirir ki, artıq çox illər keçdiyinə görə mən şeirin sözlərini xatırlaya bilmirəm. Şeirin sözlərini yazan, şairin sözlərini xatırlaya bilmirəm. Çox gözəl sözlər yazıb. Mənə qaçqın demə, adımı düzgün çağır. Arazı üzdüm keçdim, adımı üzgün çağır. Yəni Zəngilan rayon bütün rayonlar işğal olundan sonra mühasirədə 2 ay qalıb. Araz çayını keçiblər qırğından qurtulmaq üçün. Rayonda gördüm səni. Çağırırdın hey məni, gələ bilmirdim. İnan təşkilanım Zəngilan. Yəni adam vətən həsrəti ilə ürəyi döyünüb amma gedə bilməyib. Ona qaçqın deməyini deyilməsini qəbul edə bilməyib. Çox ürəkdən yazılmış sözlərdir. Musiqi də çox gözəldir. Səsləndirilməsi də çox gözəldir. Bu üç tandemin birləşməsi mənə elə gəlir ki, böyük bir əsər ortaya çıxardı həqiqətən. Elə reportajın da əsər qədər qiymətli və dəyərlidir. Çox sağ ol. Televiziyamız adına, jurnalistik adına. Çox təşəkkür edirəm Vüsal gəldiyin çox sağ olun, üçün. Minnətdarım. Təbrik edirəm Zəngilana, Qarabağa qovuşduğun çox üçün. Çox sağ olun. Mən bütün işğaldan azad olunan torpaqlarımızın sakinlərini, yəni o yerlərə getməklərini arzu edirəm tezliklə və bu çox qısa zamanda olacaq. Hamı darxı getmək üçün və hamımız əmin olaq ki, çox qısa zamanda infrastruktur da qurulacaq, gediş-gəlişdə rahatlaşacaq, hamı öz ata-baba yurduna rahatlıqla gedə biləcək. İnşallah, təşəkkür edirəm. Sağ olun. Biz təkcə müharibədə qalib gəlmədik. Biz həm də xalq olaraq milli ruhumuzla qalib gəldik və biz hər zaman qalib olmuşuq. Ədəbiyyatımızda da. 2021-ci il Azərbaycanda Dahi Nizami Gəncəvi ili qeyd olunacaq. 2021-ci il Nizami Gəncəvinin adı ilə bağlı olacaq Azərbaycanda. Hər zaman Azərbaycan ədəbiyyatının inkişafına, klassik və müasir ədəbi şəxsiyyətlərin yubileylərinin keçirilməsinə xüsusi diqqət yetirən Prezident İlham Əliyev ədəbiyyatımızın bütün dünyada yetərincə təbliğ olunmasına böyük önəm verir. Ölkə başçısının bu istiqamətdə verdiyi sərəncamlardan irəli gələn, həyata keçirilən bir sıra tədbirlər bu diqqət və qayğının bariz nümunələridir. Belə ki, 2021-ci ildə dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi tamam olması münasibətilə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə 2021-ci il Azərbaycan Respublikasında Nizami Gəncəvi ili elan edilib. Bu səbəblə il ərzində Nizami Gəncəvi ili ilə bağlı mühüm əhəmiyyətli tədbirlər həyata keçiriləcək. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi olan şair Nizami Gəncəvi 1141-ci ildə Gəncədə sənətkar ailəsində doğulub. Gəncə mədrəsələrində təhsil alıb, şəxsi mütaliə sayəsində orta əsr elmlərini mükəmməl öyrənib. Xüsusən yaxın şərq xalqlarının şifahi və yazılı ədəbiyyatına yaxından bələd olub. Nizami Gəncəvi yaradıcılığa lirik şeirlərlə başlayıb. Əsərlərindən məlum olur ki, şair böyük divan yaradıb, qəzəl və qəsidələr müəllifi kimi şöhrətlənib. Lakin şərq təzkirəçilərinin 20 min beyt həcmində olduğu qeyd etdikləri bu divandakı şeirlərin çox az hissəsi dövrümüzə dək gəlib çatıb. Nizami Gəncəvi dünya ədəbiyyatı tarixinə məsnəvi formasında yazdığı 5 poemadan ibarət Xəmsə müəllifi kimi daxil olub. 1177-ci ildə bitirdiyi Məxsənül Əsrar adlı ilk poeması şairə böyük şöhrət qazandırıb.
Üçüncü Toğrulun sifarişi ilə qələmə aldığı Xosrov və Şirin poemasını 1180-ci ildə bitirib və Məhəmməd Cahan Pəhləvana göndərib. Cahan Pəhləvanın ölümündən sonra taxta çıxan Qızıl Arslan Gəncənin yaxınlığında öz çadırında şairlə görüşür və onun nəsihətlərini dinləyir. Şairə Həmdünyan adlı bir kənd bağışlayır. 1188-ci ildə Şirvan hökmdarı 1. Axistan şairə Leyli və Məcnun mövzusunda bir əsər yazmağı sifariş edir. Nizami Gəncəvi bundan boyun qaçırmaq istəsə də, oğlunun təkidi ilə təklifi qəbul edib, az müddətdə Leyli və Məcnun poemasını yaradır. 1196-cı ildə Əliaəddin Körpə Arslanın adına 7 gözəl əsərini, nəhayət ömrünün sonlarına yaxın bütün ədəbi estetik, ictimai fəlsəfi görüşlərini yekunlaşdırdığı İskəndərnamə poemasını qələmə alıb. Nizami Gəncəvinin adı dünya ədəbiyyatının ən görkəmli klassikləri sırasında çəkilir. O, özünün böyük əbədi yaşar sənəti ilə əsrlər boyu oxunacaq ədəbiyyat günəşidir. 2021-ci ildin Nizami Gəncəvi ili elan olunması ilə dahi Azərbaycan şairinin yaradıcılığının bütün dünyada təbliğ olunması yolunda ədəbiyyat tarixinə yeni səhifə açılmış oldu. 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili olacaq. 2021-ci il dahi Nizami Gəncəvinin adı ilə bağlı olacaq ölkəmizdə. Və mövzunu müzakirə edirik Yazıçılar Birliyinin katibi, yazıcı, jurnalist, dəyərli Rəşad Məcid və həmçinin xalq artistimiz Samir Şəfərov əzizimiz. Xoş gəlmişsiniz. Rəşad bəy, sizlə başlayaq Nizami ilinin 2021-ci il Nizami ili olması ilə bağlı bir yazıçı kimi, Yazıçılar Birliyinin katibi kimi fikirləriniz var? Təşəkkür edirəm, çox sağ olun. Mən də hamını salamlayıram, tamaşaçıları. İlk reaksiya belə oldu ki, mənim üçün də mətbuata münasibətdə də dedim ki, bu bir sürpriz oldu. Biz çünki gözləyirdik ki, quruculuq illəri ili olacaq bu il və bütün diqqət ora yönələndə qəfildən cənab prezident sərəncam imzaladı bu ili, Nizami Gəncəvi ili elan elədi. Xoş bir sürpriz oldu. İki il bundan öncə bilirsiniz ki, yenə Azərbaycan prezidentin sərəncamı ilə Nəsimi ili oldu. Olmuşdu və bütün bizim ruhumuz, diqqətimiz Nəsimiyə yönəlmişdi. Bunun həm ölkə üçün, xalq üçün bir əhəmiyyəti var idi, beynəlxalq aləm üçün bir ayrı önəmi var idi. Nəsimi 600 il bundan əvvəl yaşayan bizim şairimiz bizim dilimizdə və bugün də çox aydın başa düşülən bir dildə poeziya yaradıbdı və bu dünya üçün də böyük bir mesaj idi. Və Nizami Gəncəvi ili elan olunmasının da bu cür həm də dərin bir mənası, siyasi bir anlamı da var. Azərbaycanda Nizami çox təbliğ olunub. Nizami orta məktəb dərslərindən də tanınır. Ümumiyyətlə, Nizami Gəncəvi adı bizim üçün çox doğmadır. Eyni zamanda dünyada biraz Nizami Gəncəvi ilə bağlı hardasa tərəddüdlü münasibətlər var. Onu bəzən fars dilli ədəbiyyatının nümayəndəsi kimi adlandırırlar, İran şairi kimi adlandırırlar. Amma əksəriyyət Nizami Gəncəvi Gəncəvinin bir Azərbaycan şairi olduğunu qəbul edir və bu mənada bu sərəncamın mahiyyətində əsas məqamlardan biri və dünyaya bir daha Nizaminin Azərbaycan şairi olmağını sübut etmək və fürsətdən istifadə edib hər addımda Nizami Gəncəvi irsini tanıtmaq, bu böyük poeziyanın, bu mütəfəkkirin deməli fikirlərini dünyaya çatdırmaqdır. Eyni zamanda da şairin doğulduğu, yaşadığı və məqbərəsinin olduğu Gəncə şəhərini dünyanın diqqət mərkəzinə çəkməkdir. Bu baxımdan ənənə kimi də götürəndə bu sərəncamın çox böyük mənası var. Bilirsiniz ki, Nizaminin 800 illiyi 41-ci ildə keçirilməli idi. Sonra müharibəyə görə o dayandı, 47-ci ildə keçildi və 81-ci ildə ümummilli lider Nizami Gəncəvinin 840 illiyin keçirilməsi ilə bağlı tədbirlər həyata keçirdi və onda da mənim yadımdadır ki, milli lider demişdi ki, Nizami elə bir dahidir ki, gözləmək lazım deyil, daha 10 il ki, yuvarlaq yubileyi olsun. Nizaminin yubileyin hər il qeyd etmək olar. Bu mənada elə bilirəm ki, o 840 illiyin həm də davamı 880 illikdir, ənənədir və Azərbaycanın, Azərbaycan dövlətinin Nizami Gəncəviyə münasibətinin bir təcəssümüdür. Tamamilə doğrudur. Samir bəy, sizin də fikirləri alaq. Hər vaxtınız xeyir olsun. Nizami Gəncəvi deyəndə bizim ağlımıza ilk öncə sevdiceğinden musikçilər üçün sənsiz romanslar gəlir. Həqiqətən də çox möhtəşəm bir əsərlərdir və
Azərbaycan xalqı durduqca bu əsərlər səslənəcək. Mən bir başqa bir şey deyim. Dünyanın ən məşhur operası, məsələn, Puçinin Turandot operasıdır. Və indi aydınlaşıb ki, Turandot operası 7 gözəldən götürülüb. Turandota, yəni Turan qızı. Orada bir, yəni bu, orada Kalafın ariyası, çox məşhur bir ariya. Kalafdır, Xələfin ariyasıdır. Yəni bu tendensiyalar da var. Yəni şükürlər olsun, bu gün, bu il, ötən il zəfər ilimiz oldu. Bu il Nizami Gəncəvi il olacaqdır. Düşünürəm, tədbirlərimiz də çox olacaq. Həqiqətən də Nizami bizim poeziyamızın atası desək, səhv eləməliyik və nə xoş bizə ki, bizim belə bir dahi insanlarımız var. Biz davam eləyəcəyik. Həm Samir bəyin ifası olacaq, həm Rəşad bəylə maraqlı müzakirəmiz olacaq. Amma qısa fasilədən sonra. Bravo. Təşəkkür eləyirik. Sağ olun. Sevgili Canan romansı, bəstəkarı dahi Üzeyir Hacıbəyov, sözlər dahi Nizami Gəncəviyə məxsusdur. İlk ifaçısı dahi Bülbül olub və bugün bəl. Studiyamızda xalq artistimiz Samir Cəfərov ifa elədi. Minnətdarıq. Rəşad bəy, bir məqama diqqət çəkmək istəyirəm. Azərbaycanda ədəbiyyata çox ciddi münasibət var, çox ciddi qayğı var. Belə ki, artıq ənənə halına alıb. Məsələn, Nəsimi ilinin olması, bu il Nizami ilinin olması və müxtəlif poeziyamızın incilərinə illərin həsr olunması, bu artıq ənənədir. Əlbəttə, biz Azərbaycanda ədəbiyyat adamlarına böyük qiymət verilməsini həmişə deyirik, tez-tez təkrarlayırıq. Və Cənab Prezident də bu günlərdə yeni təyin olunan Mədəniyyət Naziri ilə söhbətində vurğuladı Azərbaycanda böyük şairlərin olmasını, Azərbaycanın bu şairlərinin dünya ədəbiyyatına təsirini. Eyni zamanda, məsələn, mən tez-tez deyirəm, 1982-ci ildə Şuşada Vaqifin məqbərəsi
açıldı və qarlı qış günündə milli lider o ədəbiyyat xadimlərindən bir yerdə o məqbərənin açılışını elədi. Bunun da böyük mənası var idi. 35 ildən sonra Molla Pənah Vaqifin 300 illiyinin qeyd olunması barədə hörmətli prezidentin sərəncamı oldu. Və bunun da dərin mənası var. Bunun da davamı kimi artıq Vaqif poeziya günlərinin bərpası və dünyadan böyük qonaqların gəlməsi və bir Şuşada Azərbaycanın mədəniyyət paytaxtında böyük tədbirlərin keçirilməsi qeyd olundu. Eyni zamanda belə bir ənənə də var idi. Yazıçılar Birliyi bizim Gəncədə Nizami poeziya günləri də keçirilirdi. Elə bilirəm ki, bu ildən artıq o da bərpa olunacaq. Artıq Yazıçılar Birliyinin rəhbərliyində bu məsələ barədə müzakirələr aparıldı. Dünyanın müxtəlif ölkələrindən Nizamin irsini araşdıranlar, tanınmış ədəbiyyat adamları, yazarlar Gəncəyə gəlsinlər, oradan Göygölə qalxsınlar, poeziya günləri keçirilsin və eyni zamanda Nizaminin dünyaya tanıdılmasında bunun böyük rolu olacaq. Bilirsiniz ki, Nizami Gəncəvinin əsərlərinin tərcüməsi Azərbaycanın böyük şairləri tərəfindən Səməd Vurğun, Rəsul Rıza, Süleyman Rüstəm, Abdullah Şaiq, Mikail Rzaquzadə tərəfindən tərcümə olunubdu. Eyni zamanda əsərlərinin sətri tərcüməsi də hamısı Xəmsənin Azərbaycan dilində var. Amma məsələ burasındadır ki, istər istəməz poeziya tərcümədə itirir. Poeziyanın o qədər özə nizami kimi metaforalarla dolu, atalar sözü məsələlərdən istifadə olunan bir beytində müxtəlif dərin mənalar olan şairi tərcümədə onu o cürə çatdırmaq çətindir. Bu mənada mən fikirləşirəm ki, bu il bizim həm də işimiz olacaq ki, Nizaminin əsərlərindəki o xırda hekayətləri nəsr şəklində kiçik yaşlı uşaqlar üçün lap nağıl kimi onu çap eləmək. Belə bir ənənə var. Məsələn, Abdullah Şaiqin tərcüməsində Makedoniyalı İskəndərlə Bərdə hökmdarı Nüşabənin görüşünün təsviri uşaqlar üçün vaxtı ilə Sovet dövründə çap olunub. Amma o da elə bil ki, şeir kimi, şeir tərcüməsində. Mən fikirləşirəm ki, bəlkə bunları nəsrlə çox anlaşıqlı, uşaqlar üçün çatımlı dillə lap az yaşlarından uşaqlara təlqin etmək üçün hədsiz hekayələr var Nizaminin əsərlərində. Bunu biz eləməliyik bu il. Eyni zamanda, məsələn, Gəncədə şübhəsiz göz yerində Nəsimi ilə bağlı böyük işlər var. Amma tutaq ki, Bərdədə nəyə bilərik? Bərdədə Nizami Gəncəvi Bərdə nə qəşəngdir, necə gözəldir, qışı da, yazı da, güllü çiçəkdir. Və orada sonra Bərdənin bitən otların, ağaçların, meyvələrin Bərdənin təsvirini verir. Mən heç hesab edirəm ki, məsələn, Bərdədə bir böyük ərazi yaratmaq olar. Orada həmin Nizaminin əsərində adı çəkilən bütün bitkilərdən, ağaçlardan olsun və orada simvolik Makedoniyalı İskəndərlə Bərdə hökmdarı Nüşabənin heykəllərin qurmaq olar. O səhnələşdirilmiş bir o əsərin orada real bir görüntüləri ola bilər ki, bu da dünyanın diqqətini cəlb etməkdə, turistləri cəlb etməkdə böyük rol oynayar. Siz Nizami Gəncəvi elə bir sərvətdir ki, bunun üçün nə qədər iş görsən də yenə də bu böyük bir dəryada damla olacaq. Ona görə də necə Nəsimi ilində bütün strukturlar, nazirliklər, hətta iqtisadiyyatla, bizneslə, başqa sahələrlə bağlı dövlət müəssisələri belə Nəsimi ilinə öz tövbələrini verdilər. Hər bir Azərbaycanlı Nəsimi ilə ürəyi döyündü. Eyni zamanda bu ildə elə bilirəm ki, Nizami Gəncəvi ili elə ümumxalq bir deməli hərəkatına çevriləcək. Həm də bu bizim Qarabağa qayıdışımız, Qarabağdakı quruculuqla bahəm bizim fürsətimiz olacaq ki, bir neçə yöndə fəaliyyət göstərək və dünyanın diqqəti Azərbaycanda olsun, Nizami Gəncəvidə olsun, Qarabağda olsun. Təşəkkür edirəm. Çox mühüm məqamlara toxundunuz. Samir bəy, Heydər Əliyev fondunun dəstəyi ilə oxuduğunuz romanslardan ibarət albom çıxarılıb. Bəli, bəli. Çox sağ olsunlar. Sözü, düzü mən bu qədər yəni Nizaminin əsərlərində olan romansların olduğunu bilmirdim. Və belə bir təklif gəldi Heydər Əliyev fondundan. Mən deyildim, təkcə orada Azər Zeynalov, Ramin Qasımov, Aygün Bayrama bir neçə ifaçılardan ibarət qrup yaradıldı və Nizaminin sözləri Nizaminin adlı belə bir disk buraxıldı, Fransada buraxıldı və
Orada mən həm Tofiq Quliyevin, Cahangir Cahangirovun, Süleyman Ələsgərovun romansları, bir də Üzeyir Həcibəyevin iki romansını yer verir. Bu diskdə var. Təəssüf ki, bunu gətirmədim. Çox nəfis formada o tərtibatı vardı. Çox sevindirici hal idi. Yəni bu romanslar, mən düşünürəm ki, gələcəkdə həm Musiqi Akademiyasının, həm Milli Konservatoriyanın bir repertuarında olacaq. Gələcəkdə bu, bizim bu vokalçılarımız bu əsərləri oxumalıdırlar. Və bir də deyim ki, 19-cu ildə idi. Biz bilirik ki, Bakıda, demək, Azərbaycanda Nizami Gəncəvi adına beynəlxalq mərkəz də var. Məli. Orada böyük bir tədbir oldu. Biz də onun bədii hissəsində də oxuduq. Və oranda direktoru Nazim İbrahimovdur və çox yüksək səviyyədə bir tədbir keçirildi. Xaricdən çoxlu qonaqlar var idi və orada həm Turandot haqqında danışdıq, həm Üzeyir Nizami Gəncəvin başqa əsərlərini orada ifa elədi. Çox sevindirici haldır ki, belə bir Azərbaycanın belə bir dünya şöhrətli şairi var. Bu da bizim nə qədər qədim olmağımıza bir işarədir. Şübhəsiz, mən özüm də şahid olmuşam. Biz bir neçə il qabaq, deməli, İstiklalda o beynəlxalq köçəri hərəkatının konserti var idi. Orada Samir Qırğızıstanda, İstiklalda, deməli, ifa eləmişdi həmin romanslardan biri və mən orada müxtəlif dünyanın 52 ölkəsindən gələn adamların necə heyranlıqla qulaq açmasını şahid olmuşam. Nizami Gəncəvi, Üzeyir Hacıbəyov, Bülbül və onun davamçıları, bugün xalq artisti Samir Zəfərov və dünyaya təqdim olunan o musiqinin səviyyəsi hər bir insanı heyrətləndirir. Yəni, biz qürurla bütün dünyaya öz mədəniyyətimizi göstərə bilirik. Burada bizim millətin həm qədimliyi var, həm böyük istedadı var, həm böyük musiqi duyumu var, fəlsəfəsi var. Bu mənada bu dahilər bizim xalqın başının ucalığıdır və biz onlarla fəxr eləməkdə haqlıyıq. Və Nizami fars dilində yazsa da, amma Nizaminin türk dilində də əsərlərinin olduğu qeyd olunur. Təəssüflər olsun ki, o əsərlər günümüzə gəlib çıxmayıb. İstərdim bu haqda çox qısa İndi, bir açıqlama verək. Vaxt aşırı zaman-zaman görürsən müxtəlif kitabxanalardan, əlyazmalar içərisindən Nizami Gəncəvinin türkcə divanının tapıldığını elan edirlər, bir böyük sevinclə deyirlər. Sonra məlum olur ki, bu başqa bir adından yazan Nizamidir. Heç şübhəsiz ki, Nizaminin türkcə divanı olub. İndi o müxtəlif səbəblərdən gəlib çıxmayıb. Amma Nizami Gəncəvinin məhz türk dünya görüşünü ifadə eləməsi ilə bağlı böyük alimlərin fikirləri var. Rus, deməli, alimi Bertels'in fikri var. Bu, böyük yazıcan şairi adlandırıb. Hətta farsların özü Səid Nəfisi, Nizami Şunas o deyib ki, Nizaminin əsərlərindən türk ruhu duyulur. Eyni zamanda bizim, deməli, akademikimiz Nizami Cəfər o çox maraqlı bir məqamı vurguluyor ki, heç bir böyük fars şairi, Makedoniyalı İskəndər deməli, ideal hökmdar, ədalətli hökmdar kimi təsvir etməyib əsərində. Çünki o İranı viran qoyub, İrana qarşı müharibə eləyib. Məhz onlardan fərqli olaraq Nizami, Makedoniyalı İskəndəri bu cür obrazda, ədalətli şah obrazında təqdim eləyib. Və bu da həmin o məqamdır ki, Nizaminin fars düşüncəsi yox, türk düşüncəli bir böyük şair olmasının göstəricisi. Çox təşəkkür eləyirəm maraqlı müzakirəyə görə. Sonda Samir Cəfərov, sizin ifanızla bitirəcəyik. Amma qeyd etməliyəm ki, Nizami Gəncəvi poeziyası, yaradıcılığı o qədər zəngindir ki, o qədər mükəmməldir ki, onu bir verilişin bir hissəsinə sığışdırmaq mümkün deyil. Ona görə də bizim verilişimiz bitəndən dərhal sonra ATV-nin baxılan layihələrindən olan Gündən Günə layihəsində Nizami Gəncəvi yaradıcılığı ilə bağlı müzakirələr olacaq. Və siz Nizami yaradıcılığı ilə, Nizami Gəncəvi yaradıcılığı ilə Gündən Günə proqramında da bizim verilişimiz bitəndən sonra daha dolğun, daha yaxından tanış ola bilərsiniz. Biz mövzumuzu Yazıçılar Birliyinin katibi, jurnalist, yazıcı Rəşad Məcidlə və həmçinin xalq artistimiz Samir Cəfərovla müzakirə etdik. Minnətdaram, qeyd edelim ki, 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ilidir. Qismət olsa sabah yenə görüşəcəyik. Sizinlə mən idim, Murad Əzimzadə. Allah amanında. Hey!
arkadaşım. Kalk hayala soydaşım. Milletim meslektaşım. Bu ses hakkın sesidir, hak yolun müjdesidir. Bu ses ulu önderim, halkın adı versidir. Sütümüze and içer Ali başkomandanın. Etrafında birleşir, bir yumruğa çevriler. Düşman üstüne gider. Doğrumu dön eyler eyler. Kaynaganım curlahim, heyretim ey heyretim. Döyüş vuruş ilerledi, heyretim ey heyretim. Kaynaganım curlahim, heyretim ey heyretim. Döyüş vuruş ilerledi. Gayretim arkadaşım, kalk ayağa soydaşım, milletim meslektaşım.